Salam əziz izləyicilər. Mən Namazov Akademinin Azərbaycan dili və ədəbiyyat müəllimi Günel Nağzadə. Bu gün sizinlə Test toplusu 2023-cü il nəşrindən Sözün fonetik xüsusiyyətləri bölməsində 1-dən 100-ə qədər testlərin izahına baxacağıq. Test izahlarımıza keçməmişdən öncə onu qeyd edim ki, kursumuzda həm əyani həm də onlayn şəkildə dərslərimiz davam edir. Dərslərimiz barədə ətraflı məlumat əldə etmək üçün, dərslərimizə qoşulmaq üçün qeyd etdiyimiz 051 580 9428 nömrəsi ilə əlaqə saxlayaraq sizi maraqlandıran suallar barədə ətraflı şəkildə məlumat ala bilərsiniz. İndi isə keçək testlərimizin izahına. Baxaq 1-ci suala. Marif sözünün fonetik xüsusiyyətləri ilə bağlı səf fikrini müəyyən edin. Birinci gəlin qısa şəkildə fonetik təhlillə bağlı sizə 1-2 məqamı qeyd edim. Sonra isə başlayaq fonetik təhlilimizə. Baxın, fonetik təhlil etdiyimiz zaman biz iki istiqamətdə fonetik təhlil aparırıq. Bir sözün tələffüzü, bir də sözün yazılışına görə. Diqqətli olmaq lazımdır ki, Bizdən sait və samit haqqında nə soruşarsa, baxın qeyd edirəm. Sait və samit haqqında nə soruşarsa, biz tələffüzə baxırıq. Niyə tələffüzə baxırıq? Bilirsizmi? Çünki sait də, samit də ikisi də danışıq səsidir. Səslər də harda verilir? Transkripsiyanın içərisində. Ona görə də məs sait və samit haqqında nə səs soruşulanda biz tələffüzə baxırıq. Vurğu, vur, heca Aha qanunu kimi məsələlərdə isə biz sözün yazılışına baxırıq. İndi isə keçək testlərimizə. Maarif sözünün fonetik xüsusiyyəti ilə bağlı səfi müəyyənləşdirin. Baxın, fonetik təhlili verilən sözü ilk növbədə biz tələffüz qaydasını yazmalıyıq. Necə tələffüz olur? Eyni cinsli qoşa saitlərdən biri düşür, digəri uzun tələffüz olunur. Deməli, nə hadisəsi baş verir də burada? Səs düşmə hadisəsi. Səs düşümü hadisəsi necə fərqlənməyidir? Kəmiyyətçi fərqlənmə. İndi baxaq. Ahəng qanunu pozulmuşdur. Ahəng qanunu deyil, yazılışa baxırıq. Düzdürmü? Bəli, həm qalın saitlər var, həm incə. A variantını çıxırıq. Bizdən səf fikir istir. 5 səs, 6 hərf vardır. Aha. Gəlin görək 5 səs və 6 hərf mi var? Bəli. Baxıq, səs deyəndə baxdıq tələffüzə. Aha, hərflər deyəndə yazılışdakı biz, bizə verilən sözdə yazılışdakı hərflərə baxırıq. Doğrudur. Deməli B variantını çıxdıq. Üç hecalı sözdür, vurğu sonuncu hecadadır. Baxın diqqətli olun. Heca deyəndə biz nəyə baxırdıq? Yazılışa. Üç hecalıdır və mərif vurğu sondadır. C variantı da doğrudur. 2 cingiltili, 1 qar samit vardır. Samit deyəndə tələffüzə baxırıq. Aha, İki cingiltili MR, bir kar, F, kar samitdir. D variantı da doğrudur. Dir tələffüzü və yazılışı fərqlənmir. Yanlışdır, xə. Fərqləndi. Deməli doğru cavabımız olacaq E variantı. Keçək növbəti sualımıza. Dondurma sözünün fonetik dondurma sözünün səs tərkibi ilə bağlı səf fikrini müəyyənləşdirmək tələb olunur bizdən. İndi baxaq. Dir sözdə Beş cingiltili samit var. Ümumiyyətlə dondurma sözünün yazılışı və tələffüzü fərqlənmir. Beş cingiltili samit var. Gəlin görək beş cingiltili samit mi var? 1 2 3 4 5. Bəli, iştirak edən samitlərin hamısı cingiltilidir. A variantı doğrudur. Çıxırıq. 8 hərf 8 səs var. Bəli, doğrudur. Vurusunun yeri dəyişsə də tələffüzü fərqlənmir. Yanlış fikirdir axı. Dondurma sözündə vurusunun yeri dəyişsə Tələffüz fərqlənər axı. Biz dondurma isim kimi dedikdə vurğu sondadır. Dondurma dedikdə isə vurğu ikinci hecadadır. Necə fərqlənmədi? Fərqləndi axı. Deməli cavabımız olacaq səf fikrimiz. C variantı. A hər qanunu pozulmamışdır. Bəli, iştirak edən saytların hamısı qalandır. Həm açıq, həm qapalı, həm ə, açıq, həm də qapalı dodaqlanan sayt var. Baxaq, bəli, o A açıq saytlardır, o isə qapalı dodaqlanan saytdır. E variantında çıxırıq. Keçəy növbətə sualımıza Üçüncü sual. Maş sözünün fonetik xüsusiyyəti ilə bağlı səf fikri. Deməli bizdən nə istəyir? Səf fikri. Gəlin tələffüz qaydasını yazaq. Necə tələffüz olunacaq? A-lardan biri düşəcək, digəri uzanacaq. Deyir, ş şamitin in cingiltili qarşılığı J-dir. Doğrudurmu? Bəli, doğrudur. A variantını çıxırıq. M samitin in kar qarşılığı yoxdur. Bəli, doğrudur. Səs və hərf tərkibi sabittir. Sabit nə deməkdir? Yəni dəyişməzdir. Amma səs hərf tərkibi dəyişdi. Səs düşmə hadisəsi baş verdi. Deməli səhv fikrimiz C variantıdır. Tərkibindəki saitin biri uzun, biri tələffüz zamanı düşür. Bəli, düşdü. Uzun tələffüz olunan sait səs var. Bəli, uzun tələffüz olunan sait səsimiz də var. Bu variantlar da doğrudur. Səhfi istədiyinə görə cavabımız olacaq C variantı. Hətta sözünün fonetik təhlili ilə bağlı bizdən səhv fikir istəyir. Necə tələffüz olunur hətta Biz qeyd etmişdik ki, eyni cinsli qoşa samitlərdən 5 dənə qoşa samitimiz var idi ki, onların yazılışı və tələffüzü fərqlənirdi. Biz onları bir cümlə ilə yadımızda saxlayırdıq. Təpiç qoy cümləsindən. Təpiç qoy cümləsində iştirak edən samitlərin qoşalığının yazılışı və tələffüzü fərqlənir. İndi baxaq. Hətta necə tələffüz olunacaq? ə də formasında iki kaş samit yanaşı gəlir, birincisi qalır, ikincisü cingiltili qarşılıqına keçir. Baxaq. İki açıq dodaqlanmayan sait var. Baxaq, doğrudur, açıqdır və dodaqlanmayan. A variantını çıxırıq. B variantına baxaq. Til samitinin biri d kimi tələffüz olunur. Doğrudur. Samitlərin hər üçü kardır. Yanlışdır axı. Biri cingiltilidir. D Ona görə cavabımız olacaq C variantı. Digər variantlara da baxaq. Həsamitin cingiltili qarşılığı yoxdur. Doğru fikirdir. A hərfi qanunu pozulmuşdur. Bəli, həm incə, həm də qalın sait var. Ona görə E variantında çıxırıq. Cavabımız olacaq C variantı. Keçək növbəti suala. Nəvazi işlə sözünün fonetik təhlili ilə bağlı səhifə istəyir bizdən. Gəlin birinci qeyd etdiyimiz kimi sözün tələffüz formasını yazaq. Necə tələffüz olunur? Neva zişnə. Aha, qeyd etdik düzgün tələffüz formasını. Qeyd olunur ki, söz eyni samitlə başlayıb eyni samitlə bitir. Bəli, n, n. A variantını çıxdıq. İkinci hecanın saiti uzun tələffüz olunur. Bəli, a uzun tələffüz olundu, b-ni də çıxdıq. Kar qarşılığı olmayan cingiltili samit vardır. Bəli, kər qarşılıq o mən dəngəltili samit var. Deməli C variantını da çıxırıq. Vurğu sözün son hecasındadır. Bu yanlış fikirdir. Baxın, nəvazişlə, necə nəvazişlə. Lalə zərf düzəldən şəkilçi vurğu qəbul etmir. Vurğu bir vahid özünən əvvələ düşür. Deməli vurğu 3-cü hecadadır, sonuncu hecada deyil. Aha, deməli D variantı yanlışdır. Bütün hecalar samitlə başlayır n va z şla. Bəli, hamısı samitlə başladı. E variantı da doğrudur. Keçirik 5-ci suala. Məzəmmət sözünün fonetik xüsusiyyəti ilə bağlı yanlış istəyir bizdən. Məzəmmət olduğu kimi tələffüz olunur. Aha. Baxaq indi variantlara. Vurğusu sonuncu hecanın üzərinə düşür. Məzəmmət. Bəli, doğrudur. A-nı çıxdım. İncə saitlərin ahəngi gözlənilib. Bəli, hamsı incə saitdir. Qoşa samitli sözdür, bəli, mm. Yazılışı və tələffüzü fərqlənir. Yanlışdır, fərqlənmir. Bütün hecalar samitlə başlayır. Məzəm mə doğrudur. E variantında çıxır. Cavabımız oldu D variantı. Keçək 7-ci suala. Anlamaq sözünün fonetik xüsusiyyəti ilə bağlı bizdən səfi istəyir. Necə tələffüz olunacaq anlamaq sözü? an na mağ formasında. Aha. İndi baxaq, sözün yazılışı ilə tələffüzü arasında neçə fərq oldu? 2 fərq. Bunu qeyd edək. Ümumiyyətlə bu fərqi tapan kimi üzərində qeyd etsək bizim üçün daha asan olar. Qeyd olunur ki, a açıq dodaqlanmaya saitdir. Bəli, a doğrudur. Səs və hərflərin sayı bərabərdir. Bərabərdir. Bəndi də çıxırıq. Söz ahəng qanununa tabedir. Bəli, hamısı qalın saitlərdir. Sözdə fərqli tələffüz olan 2 samit var. Doğru fikirdimi? Bəli, doğru fikirdir. Çünki L və Q samitləri fərqli tələffüz olundu. D variantında çıxırıq. Vurğu sözün ikinci heçasındadır. Xeyr, anlamaq vurğu hardadır? sonuncu hecada səf fikrimiz olacaq e variantı. Keçirik növbəti sualımıza 8-ci sual. Biologiya sözünün fonetik təhlili. Aha, bu söz necə tələffüz olunacaq? Bioloqiya. Aha, indi baxaq variantlara. Qeyd olunur ki, g cingiltilidir, qar qarşılığı k-dır. Səf fikirdir. G-nin qarşılığı k-dir. Mənim də sə fikrimiz A variantıdır. Digər variantlara da baxaq amma yazılışı və tələffüzü fərqlənir. Bəli, e samitinə əlavə edirik. Beş hecalı sözdür. Heca deyəndə hara baxırdıq? Yazılışda saitləri sayırdıq. 1 2 3 4 5. Doğrudur. Vurğu sözün 3-cü hecasındadır. Bəli, lo hecasındadır. Doğrudur. El Kar qarşılığı olmayan cingiltili samitdir. Bu da doğrudur. Cavabımız olacaq A variantı. Keçək 9-cu suala. Səs və hərf tərkibinə görə fərqlənən sözü müəyyən edin. Ənənəvi sözü olduğu kimi tələffüz olunur. Müzakirə, niskil olduğu kimi tələffüz olunur. Müzakirə sadəcə au uzanır. Bilirik ki, uzanma yazılış tələffüz arasında fərq deyil. Məşğulsuz olduğu kimi tələffüz olunur. Amma kəşfiyyatçı sözündə Samitlərdən qoşa y samitlərindən biri tələffüzdə düşür. Çünki biz qeyd etmişdik ki, iyat, iyat, y şəkilçisinin tərkibində olan da qoşa y-lər tələffüz zamanı biri düşür. Ədəbiyyat sözü, riyaziyyat sözü, xasiyyət sözü, kəşfiyyat sözü və s. Deməli cavabımız olacaq D variantı. Keçirik 10-cu suala. Hansı cürgədəki sözlər hərflə və səz tərkibinə görə fərqlənir? Aha, baxaq. Uzaq sözü necə tələffüz olunur? Uzaq formasında Novruz gülü olduğu kimi, yeni qaydalara görə olduğu kimi. Və burada fonetik təhlildə də baxsaq, testlər yeni qaydalar əsasında tərtib olunub. Buna görə A variantını çıxırıq. Novruz gülünün yazılışı və tələffüzü fərqlənmədi. Baxırıq B variantına, xəstə. Aha, D-yə keçdi epopeyə. Amma bizə deyir, hərf və səs tərkibinə görə fərqlənir. Ona görə B variantında çıxaq Ağır təbiət və elimli sözü. Baxın, ağır təbiət sözündə nə baş verir? İ ə arasına y samitinə əlavə edirik. Elimli sözü necə tələffüz olunur? Elimli formasında. L El və m samitləri arasını i saitinə əlavə edirik. Deməli, doğru cavabımız olacaq C variantı kobaq yaslış tərəflə fərqlənmir, vətəndaşda da fərqlənmir. Filyeton fərqlənmir, akrobat fərqlənir. Deməli cavabımız olacaq C variantı. İndi keçək növbəti sualımıza, 11-ci suala. Aha. Sözlərin birində səslərin sayı hərflərin sayından çoxdur. Səslərin sayı çoxdur deyir bizə. İndi baxaq. Müəllim sözü yeni qaydalara görə olduğu kimi tələffüz olunur. A variantını çıxırıq dostluq sözünü biz qeyd etmişdik ki, sözün sonu s, t, f, t, ş, t samitləri ilə bitən zaman ona samitlə başlayan şəkil çağırdırdıqda t samiti düşür. Məsələn, neft çi yazırıq, neftçi formasında tələffüz edirik. Dostluq sözünü biz necə tələffüz edəcəyik? Dostduq formasında. T samiti düşəcək, l samiti d-yə keçəcək, q samiti də x-ə keçəcək. İndi baxaq. Bizə deyir, səslərin sayı hərflərin sayından çoxdur. Burda səslərin sayı azaldı. Ona görə B variantını çıxaq. Həyat sözü, burada da səslər hərflərin sayında bir fərq yoxdur. Sərbəstdə, sərbəs. Aha, bunda çıxırıq. Ailə sözünü biz necə tələffüz edirik? A-y-lə formasında. Baxın nə baş verdi? Səs artımı. Səslərin sayı hərflərin sayından çox oldu. Cavabımız E variantı. Keçək 12-ci suala. Sözlərdən hansında hərflərin sayı səslərin sayından bir vahid azdır? Deməli, bizə deyir hərflərin sayı səslərin sayından bir vahid az olsun. Baxaq. Qayalıq necə tələffüz olunur? Qayalıq formasında. Burada səstdə artma və azalma baş vermədi. A variantını çıxırıq. Dalğa burada da artma azalma məsələsi olmadı. Memar burada da artma olmadı. Müalicə yeni qaydalara görə olduğu kimi qaldı. Elimsiz sözü necə tələffüz olunacaq? Elimsiz. Nə baş verdi? Artıq burada səslərin sayı hərflərin sayından çox oldu. Yəni hərflərin sayı az oldu, səslərin sayı çox. Ona görə cavabımız olacaq D variantı. Keçirik 13-cü suala. Sözlərdən birində səslərin ə, səslərin sayı hərflərin sayından azdır. Yenə bizə baxın, səslərin sayıdir hərflərin sayından az olsun. Yəni səs düşmə hadisəsi baş versin. Müstəqillik necə tələffüz edirik? Müstəqillik Burda səs dəyişimi baş verdi. Səs artımı, səs düşmə olmadı. A variantını çıxırıq. Minnət olduğu kimi tələffüz olunur. Addım olduğu kimi tələffüz olunur, çıxırıq. Suverenik. Burda sadəcə səs dəyişməsi baş verir, çıxırıq. Sərbəstlik sözü necə tələffüz olunacaq? Sərbəsdik. Nə baş verdi? Səs düşdü. Deməli, səslərin sayı hərflərin sayından az oldu. Cavabımız olacaq D variantı. Keçirik 14-cu suala. Hansı sözdə səs və hərflərin sayı bərabərdir? Bəxsiz sözü necə tələffüz olunur? Baxın. Bəxsiz formasında t düşür. Burda səslərin sayı az oldu. Bizə deyir bərabər olsun. Bədi i-lərdən biri düşür, yəni az oldu. Biabr necə tələffüz edilir? Biabr i-alara tələffüz zamanı yartırır. Də şəriət İyə çəkilsinin tərkibində olanda qoşa yelərdən biri düşür. E variantında çıxırıq. Amma bərayət sözü sadəcə olaraq bərayət sözündə a-nı uzadırıq. Burdadakı səsli hərflərin sayı yenə bərabərdir, gördüyümüz kimi. Doğru cavabımız olacaq nə? C variantı. İndi keçək 15-ci suala. Sözlərdən birində səs və hərflərin sayı bərabərdir. Aha, səlahiyyət sözü Burda baxın, qoşa y-lərdən biri düşəcək. Deməli bunu çıxırıq. Nəliyət sözü, nəliyət. Aha, burda da y-lərdən biri düşəcək. Sonra baxırıq nəqliyyat sözü. Burda da y-lərdən biri düşəcək, xassiyət y-lərdən biri düşəcək. Niyyət sözü olduğu kimi tələffüz olunacaq. Elə hərflərlə, səslərlə hərflərin sayı bərabər olan söz niyyət sözüdür. Cavabımız olacaq E variantı. Keçək 16-cı suala. Sözlərdən birində səslərin sayı hərflərin sayından çoxdur. Deməli nə baş verir? Səs artımı hadisəsi. Höfsələ burada olduğu kimi tələffüz olunur. Çıxırıq. Hökmən Hökmən. Olduğu kimi tələffüz olundu. Hökmət burada da səs artımı baş vermədi. Hörmətli, hörmətdi. Sadəcə səs dəyişimi baş verdi. Amma hökümlü sözü necə tələffüz olunur? Hökümlü formasında. Nə baş verdi? Səs artımı. Deməli doğru cavabımız olacaq D variantı. Keçək növbəti suala, 17-ci sual. Sözlərdən birində səslərin sayı hərflərin sayından çoxdur. Yenə səs artımı hadisəsi baş verənləri istəyir bizdən. Hökmdar necə tələffüz ediləcək? Hökmdar formasında. Deməli elə səs artımı hadisəsi baş verən variantımız hansı oldu? Səslərin sayı çox olan A variantı. Digər variantlara baxaq. Qənt, qəst, dostluq, qəsb. Dostluqda sadəcə olaraq tənə düşürürük. Amma bizə deyildi, səslərin sayı hərflərin sayından çox olsun. Yəni səs çox olsun. Ona görə cavabımız olacaq A variant. Keçək 18-ci suala. Sözlərdən birində səslərin sayı hərflərin sayına bərabərdir. Nə səs artımı olmasın, nə səs düşümü olmasın. Baxaq. Faciyyə sözü necə tələffüz olunur? Faciyyə. Y artırırıq, səs artdı. A-nı çıxdıq. Təbiət necə tələffüz olunur? Təbiət yartırırıq. D-nə də çıxdıq. Sonra bədii sözü necə tələffüz edir? İ-lərdən birini salırıq. Səs düşmə oldu. Bunun da çıxdıq. Ədəbiyyat qoşa e-lərdən biri düşür tələffüz zamanı. E-nə də çıxdıq. Növbəli sözü. Növbəli sözündə səslərlə hərflərin sayı bərabərdir. Deməli cavabımız olacaq B variantı. Düzdür. Əvvəlki qaydalara görə ov öv birləşmələrində v samiti düşürdü, o ö uzun tərəfliz olunurdu. Amma yeni qaydalarda ov ö birləşmələri olan sözdə düşmə hadisəsi baş vermir, olduğu kimi tərəfliz olunur. Baxaq 19-cu suala. Qeyd olunur ki, hansı sözlərdə səslər hərflərin sayından bir vahid azdır. Yəni burada nə demək istəyir bizə? Səs azdır. Az olan hansıdır? Səs. Səs düşmə hadisəsi baş verir. Üstdə sözü necə tələffüz edəcək? Üstdə, baxın, sonu t ilə bitdi. Tələffüzdə t samiti düşəcək. Deməli, üstdə yazaq elə tələffüzündə üstdə. Aha, gördük əyani gözümüzün qabında. Qələbə olduğu kimi qalır, içini çıxdıq. Vətən olduğu kimi qaldı, içini çıxdıq. Şəkil olduğu kimi qaldı, lüğət olduğu kimi qaldı. Təbrikdə sadəcə i olur, amma bizə deyir səslərin sayı az olsun, bizə bu lazımdır. Ona görə təbrikdə çıxırıq turistlər. Baxın yenə. Turistlər tığını salırıqlar, lər dər formasında olur, 5-i götürəcək. Dostluq t-ni salacağıq, dostluq. Sərbəslik yenə t-ni salacağıq, sərbəst dik formasında tələffüz olunacaq. Deməli səsləri az olanlar 1, 5, 8, 9. Nəticə ətibarlə b variantı. Nökücə növbət sualımıza. Cərgələrin birindəki sözlərdə eyni səs müxtəlif hərflərlə ifadə olunur. Bax burda çox diqqətli olun. Eyni səsdir, amma müxtəlif hərflərlə ifadə olunur. Baxaq, itki, bitki sözləri. Itki necə tələffüz olunur? Itki formasında niyə? Sözün ortasında iki çar səmit yanaşı gələrsə, birincisi olduğu kimi qalır, ikincisi cinciltili qarşılığına keçir. Bitki necə tərəfliz olunur? Yenə bitki formasında bayaq dediyimiz qaydaya əsasən. Baxın, burada eyni hərfdir, eyni səsi də ifadə edir. A variantını çıxırıq. Bizə deyir eyni səsi olsun, amma müxtəlif hərflər ifadə etsin. B variantına baxaq. Var, var. Burada da r-lərdir, eyni səs, eyni hərfdir. B variantını çıxırıq. Gələc C variantına Rəqs necə tələffüz edirik bu sözü? Rəqs formasında. Niyə? Çünki biz belə bir qayda keçmişdik ki, sözün ortasında Q samitindən sonra, baxın, düstur formasında yazdırmışdım ki, Q samitindən sonra K samit gələrsə, bax söz ortasında, ha, diqqətli olaq, söz ortasında. Aha, -samiti Q samiti K kimi tələffüz olunur. Məsələn, nöqtə sözü, nöqsan sözü, rəqs sözü vəsailə. Kadr sözünü necə tələffüz edəcək? Baxın, kadr formasında. Görürsüzmü? Eyni səsdir, k, k, amma müxtəlif hərflərlə ifadə olunub. Deməli, cavabımız C variantı imiş. Digər variantlara da baxaq, məsələn, E variantına. Kent kağız. İkisində də k-dir çıxdı. .9 sözləri. Baxın, burada eyni hərfdir. Nöqtə, k, 9, k. Bizə deyirdi amma Eyni səslə olsun, müxtəlif hərfi olsun. Bu da şərtimiz ödəmədir. D variantında çıxırıq. Keçək 21-ci suala. Səslərin sayı hərflərin sayından az olan, yəni səs düşmə hadisəsi olan. Elə doğru cavabımız olacaq neftçi. Çünki sözün sonu FT samitləri ilə bitərsə, ona samitlə başlayan şəkilç artıranda T samiti düşürdü. Bu söz bucür tələffüz olunurdu: neftçi formasında. Gördüzmü? Səs düşmə oldu. Baxaq şuar sözünə. Şuar yazılışla tələffüz olduğu üçün qalır, güclü, gücdü olur, amma ki səsin sayında azalma hadisəsi baş vermir. Zəif, zəif səs artımı hadisəsi baş verir. Poema, poema formasına səs artımı. Deməli doğru cavabımız olacaq A variantı. Keçək 22-ci suala. Adilləşmək sözünün fonetik xüsusiyyəti ilə bağlı səhifisdir. Gəlin görək bu sözümüz birinci nədir ki, fonetik təhlil edəndə sözün tələffüzünü yazırıq. A d i l ə ş m ə. Aha. Yazdıq, qeyd etdik. İndi sözün tələffüzündən yazılış arasında neçə fərq oldu? Bir cədənə. Uzanma fərq deyil. Vurğu son hecəyə düşür. Doğrudur. Adilləşmək vurğu sondadır. A həqqanə tabe deyib. Bəli, həm qalın var, həmincə B variantını çıxdıq. İk saiti uzun tələffüz olunur. Bəli, A uzun tələffüz olundu. Tərkibində G samitinin qarşılığı işlənib. G-nin qarşılığı nədir? K. Heç K var mı burada? Xeyr. Baxın diqqətli olun. Biz sait samit deyəndə tələffüzə baxmalıyıq. Yazılışa baxsaq artıq yanlışlıq edib bunu doğru kimi götürərik. Amma ki biz nəyə baxmalıyıq? Sayt samit deyəndə tərəfsiz. Deməli yanlış fikrimiz elə D variantıdır. İki qarşılığı olmayan samit işlənmişdir deyir. Gəlin baxaq görək. Bəli, L və M qarşılığı olmayan samitlərdir. E variantı da doğrudur. Keçək növbəti sualımıza 23-cü sual. Bənövşə sözünün fonetik xüsusiyyəti ilə bağlı səhvdir. Baxın, ov ö birləşməsi yeni qaydalarla bu testdə verilib, onu qeyd etdik. Bənövşə tələffüz formasını qeyd edək, bənövşə, yəni olduğu kimi tələffüz olunur. Gəlin baxaq variantlarımıza. Saytlərin hamısı açıqdır. Bəli, açıq saitlərdir. A variantı çıxdı. Saitlərdən heç biri uzun tələffüz edilmir. Doğru deyil, B necə çıxdı? Yazılışı və tələffüzü fərqlənmir. Bəli, yazılışla tələffüz fərqlənmədi jnc çıxdı. Tərkibində dodaqlanan sait yoxdur. Var axı ö nədir? Dodaqlanan. Deməli səf kirimiz deydi. Saitlər incədir? Bəli, incədir. E variantı da doğrudur. İndi keçirik 24-cü suala. Bəhanə sözünün fonetik xüsusiyyətində sərf istidir. Bəhanə necə tələffüz etdik? A-nı uzatdıq sadəcə. İndi dəsə sözün yazılışından tələffüz arasında fərq varmı deyəcək feil hey, uzanma çünki fərq hesab olunmur. Qarşılığı olmayan bir samit işlənmişdir. Xeyr, iki samit işlənib. H hey və N çünki H-nin hey də cingiltili qarşılığı yoxdur, N-in isə kar qarşılığı. Deməli səf fikrimiz adı. Amma baxaq görək niyə digər variantlar ola bilməz? A-həq qanunu pozulmuşdur. Bəli, həm qalın, həmincə sait var. B variantı çıxdı. Saitlərdən hansı açıqdır? Baxırıq tələffüzə. Bəli, açıqdır. C variantı çıxdı. İkinci hecanın səsi uzun tələffüz olunur? Bəli, uzatmışıq. D variantı da çıxdı. Vurğu sonuncu hecanın üzərindədir? Bəhanə. Bəli, sonunda da e-ni də çıxırıq. Deməcəcəmiz olacaq A variantı. Baxaq 25-ci su suala. Şərqsunan sözünün fonetik xüsusiyyəti. Bu söz necə tələffüz olunacaq? Şərq, şərq, şunas. Aha. Sözün yazılışına, tələffüzə arasında neçə fərq oldu? 1 fərq. Q K-yə keçdi. Deyir sözdəki Q samitinin qarşılığı K-dır. Bizim sözümüzdə bizim sözümüzdə Q samiti var? Heç xeyr. He. Deməli elə səf fikrimiz ansız da A variantı. Üçücülü sözdür. Bəli, yazılışda baxıram, 3 sait var. B-ni çıxdım. A ah, hərfi qanunu pozlub. Bəli, həm qalın var, həmincə. Saitlərdən ikisi açıq, biri qapalıdır. Ü qapalıdır, ə və a açıqdır. Doğrudur. Hərflərlə səslərin sayı bərabərdir. Bəli, bərabər. Nə səs artımı var, nə səss düşmə. Sadəcə olaraq səs dəyişimi var. Deməli cavabımız olacaq A variantı. Keçə 26-cı suala. Ötkəm sözü necə tələffüz olunacaq? Ötkən formasında. Niyə? Çünki sözün ortasındakı qar sabit yanaşı geldikdə ikinci söz cingiltli qarşılıqına keçir. Ada deyir incə saitlər nahəngi gözlənilib. Bəli, ö də ə də incədir. Yazılışı ilə deyişi fərqlidir. Bəli, fərqlidir. Vurğusu sözün ilk hecasındadır. Ötkəm demirik ki, ötkəm vurğu hardadır? Sondadadır. Deməli cavabımız hansı olacaq? C variantı. Digər variantlara da baxaq. Qar qarşılığı ol olan bir sabit vardır. Kar qarşılığının, bəli, g-nin qarşılığı var ki, saitlərin hər ikisi açıqdır. Bəli, ö də, ə də açıqdır. Bu variantlar da doğrudur, çıxdı. Keçə 27-ci suala. Füzuliyənə sözünün fonetik xüsusiyyətində bizdən səhifə istəyir. Biz nə demişdik? Demişdik, anə, ya ilə bitən sözlərin əksəriyyətində iki sait uzanır. Hamsında deməmişdi, a, əksəriyyətində. Çünki mərdanə sözündə bir sait uzanır. Deməli, füzuliyənə sözündə u saiti də uzanır, a saiti də. Sözdə həm cingiltili, həm qar samit var. Bəli, cingiltili də var, karda. Elə birinci samitimiz kardır, digərləri cingiltilidir. A variantını çıxdıq. Beş icalı sözdür. Bəli, beş saitimiz var, çıxdıq. Yazılışı ilə deyişi fərqlənmir. Bəli, çünki uzanma yazılışla deyiş arasında fərq deyil. Ahəng qanunu gözlənilmir. Bəli, həm qalın saitlər var, həm incə. D variantında çıxırıq. Bir uzun tələffüz olunan sait var? Xeyr, iki dənə uzun tələffüz olunan sait var. Bir u səiti, bir də a səiti. Deməli cavabımız hansıdır? E variantıdır. Keçir növbətə sualımızın izahına 28-ci sualda məzuniyyət sözünün fonetik xüsusiyyətinə bağlı səhvdir. Necə tələffüz edəcək bu sözü? Məzuniyyət. Aha, y-lərdən biri düşəcək. Bir saitlərdən biri uzun tələffüz olunur. Bəli, u səiti uzanır. Deməli A variantını çıxırıq. A getdi. Sözdəki 4 samitin qarşılığı var. Gəlin baxaq görək. 1 2 3-ünün qarşılığı var. Deməli, səhv fikrimiz elə hansıdır? B variantı. Sözdə hərflə və səslərin sayı bərabər deyil. Düzdür. Çünki səs düşmə hadisəsi baş verdi. C-ni çıxırıq. Söz cinqildirli samitlə başlayıb qar samitlə bitir. Bəli, m cinqildirli, t qar. Bu da doğrudur. Vurğusu sonuncu hecadadır. Bəli, məzuniyyət vurğusu sondadır. Cavabımız olacaq B variantı. Keçək 29-cu suala. Zəhim e, sözünün fonetik xüsusiyyətini yenə səhv istəyir bizdən. Necə tələffüz edəcək? Zəhimli formasında. Baxaq. A variantında qeyd edir ki, hər üç hecanın tərkibində incə sait var. Hər üç hecanın deyir. Bizim sözümüz üç hecalıdırmı? Hecə deyəndə biz nəyə baxırıq? Yazılışa. Yazılışda baxın, 2 dənə saitimiz var. Deməli bu söz neçə hecalıdır? 2 hecalı, 3 deyil. Ləssə fikr hansı da A variant. Amma digərlərinə də baxaq. Həm açıq, həm qapalı saitlər var. Aha. Açıq saitlər və qapalı saitlər deyir. Baxaq. Açıq ədir, qapalı da i, i. Var, doğrudur. B-ni çıxdıq. Aha qanuna tabedir. Bəli. İncə saitlərdə hamısı vurğusu ikinci hecadadır. Zəhimli doğrudur. Üç samitin qarşılığı yoxdur. Bəli, üç samitimiz e, M, L və H samitlərinin qarşılığı yoxdur. Bu da doğru fikirdir, çıxır. İndi keçək növbəti sualımıza, 30-cu sual. Qayalıq və çiçəklik sözlərinin fonetik xüsusiyyəti ilə bağlı səf. Gəlin tərəf üzünü yazaq. Qayalıq Yazılışdan tələffüz arasında bir fərq oldu. O dəqiqa qeyd edək. Çiçəklilik sözü necə tələffüz ediləcək? Çiçək, çiçəklik. Çiçəklilik. Aha. Bu sözün yazılışdan tələffüz arasında isə 2 fərq oldu. Baxaq. Deyil, birinci sözdə qalın, ikinci sözdə incə saitlərin mahəngi gözlənib. Doğrudur, a-nı çıxdıq. İkisində də uzun tələffüz olunan sait yoxdur. Bəli, heç bir sözdə uzanan sait yoxdur. İndi keçək növbəti variantlarımıza, C variantına baxaq. C-də deyir, hər ikisinin yazılışı ilə tələffüzü arasında fərq yoxdur. Səhvdə axı, birincidə bir fərq var idi, ikincidə isə iki fərq var idi. Deməli, sətkir C-dir. Digər variantlara da baxaq. Hər iki söz üçəcalıdır. Bəli, hər ikisi üçəcalı idi. İkisində də, ikisində də yalnız bir samitin qarşılığı yoxdur. Gəlin baxaq ikisində də yalnız bir samitin qarşılığı yoxdur. Bəli, L samitlərinin qarşılığı yoxdur, digərlərinin var. Deməli, doğru cavabımız 30-cu sualda nə oldu? C variantı. Keçək növbəti sualımızın izahına. Tapmacalı sözlərin fonetik xüsusiyyətində artıq düzgündür. Baxın, səf düz deyəndə onu bir dairəyə alın ki, gözümüzün qarşısında olsun ki, görək bizdən nə istəyir. Tapmacalı olduğu kimi tələffüz etdi. Deyir ki, iki qar, iki cingiltili samit var. Gəlin baxaq görək, tapmaca sözünün gəlin tələffüzünü qeyd eləyək. Görək necə tələffüz olunur? tap ma ca. Baxaq. Qeyd edir ki, iki qar, iki cingiltili samit var. Düz mü deyilsin? Bəli. T p qar, m c cingiltili. Məlumdur, doğru fikir adı. Amma digərlərinə də baxaq. Yazılışı ilə deyişi fərqlənir. Səftdir. Fərqlənmir axı, olduğu kimi tələffüz olunur. Üç qar samit işlənmişdir. Səftdir. İki qar, iki cingiltili var. Ç qar samitdir, cingiltili qarşıdır. Bizim tələffüzümüzdə ç yoxdur, d-ni də çıxırıq. Vurğu sözün ilk hecasının üzərindədir. Xeyr, vurğu ikinci hecada deyil. Tapmaca vurğu sondadır. E variantında çıxırıq. İndi keçək 32-ci suala. Hansı sözdə səs və hərflərin sayı bərabərdir? Yəni nə səs düşümü var, nə səs artımı. Təəccüb sözündə ələrdən biri düşür, səs düşümü oldu. Vəsayit sözündə y artırılır, vəsayit səs artımı oldu. Neftçi sözündə səs düşümü olur, xaində xain səs artırılır, aktual sözü olduğu kimi tələffüz olunur. Deməli cavabımız olacaq nə? C variantı. Keçək 33-cü suala. Hansı sözdə səs və hərflərin sayı bərabərdir? A variantı dostluq. T düşəcək. Dostluq olacaq. Şucayət. Baxın şucayət sözündə nə səs artımı baş vermir, nə səs düşmə. Ümumiyyətlə AƏ birləşmələrində yadımıza saxlamışdıq ki, səs artımı baş vermir. Bəzən şucayət qirayət formasında tərəf üz edirlər. Yanlışdır. Y-nı hara artırırdıq. Bir tərəfi yolanlara A, İ, İ, A, E, İ, İ, O bulara artırırdıq. Şu cəhətdə A-lərdə isə A-nı uzatırdıq. Şu cəhətdə uzanma da yazılış tələffüz arasında fərqdir. Deməli cavabımız olacaq B variantı. Təəssüfdə A-lərdən biri düşəcək olmur. Dialoqda da y artıracaq, səs artım baş verəcək, E variantında çıxdı. Keçirə 34-ə. Hansı sözdə səslərin sayı hərflərin sayından azdır? Yəni səs düşmə hadisəsi baş versin. Bəşəriyyət. Aha, burada qoşa y-lər y, y çəkilsin. Tərkibində olduğuna görə tələffüzdə bir y ilə tələffüz olunur. Belə cavabımız A variantıdır. Dövrən olduğu kimi qalır. Təhkiciyə olduğu kimi qalır. Məşhur olduğu kimi qalır. Sual olduğu kimi qalır. Cavabımız oldu A. Keçirik 35-ci suala. Hansı sözdə səslərin sayı hərflərin sayından azdır. Yəni səs düşmə hadisəsi baş verir. Dəhşət olduğu kimi qalacaq. Rəis y artıracağıq, səs artımı baş verdi. Bax burada bəzən çaşılır şagidlər. Deyir səslərin sayı azdır. Az olan nədir? Səsin sayıdır. Aha, müayinə olduğu kimi tələffüz olunacaq. Cini çıxırıq dövrə olduğu kimi tələffüz olunacaq. Əl açıq sözü necə tələffüz olunacaq? Əla çıx formasında. Aha, s Düşümü baş verdimi? Səslərin sayı az oldumu? Bəli. Biz qeyd etmişdik. Əm oğludu. Daha sonra 56-dı, 50 çıxdı, əl ağadı. Bu tipli sözlərdə, mürəkkəb sözlərdə səs düşmə hadisəsi baş verir. Niyə? Çünki bu bu tipli sözlərin birinci tərəfi saitlə bitir. Ona saitlə başlayan yeni bir söz artıranda da tələffüzdə birinci sait düşür əlağa, əllaltı, əlaçıq formasında tələffüz olunur. Cavabımız oldu E variantı. İndi keçək növbəti sualımıza 36. Mətbə sözünün fonetik xüsusiyyəti. Tələffüzünü dəqiqa yazaq. Burada eynicikli qoşa saitlərdən biri düşəcək, digəri uzanacaq. Deyil, yazılışı ilə tələffüzü fərqlidir. Bəli. Üç eyni sait səs var. Gəlin baxaq üç dənə eyni sait səsimi var? Həndə tələffüzdə üç sait yoxdur axı. Biz sait, samit deyəndə tələffüzə baxırdıq. Deməli səhv fikrimiz Bdir. Qarşılığı olmayan bir cingilti samit içlənmişdir. M doğrudur. Hərflərlə səslər sadəcə bərabər deyil. Bəli, bu da doğrudur. Səslərin sayı azdır. Vurğu sözün son hecasındadır. Bəli, üçüncü hecadadır. Deməli doğru cavabımız olacaq B variantı. Keçək 37-ci suala. Məşğuliyyət sözünün fonetik xüsusiyyətində səfiisdir bizə. Aha, gəlin sözünün tələffüz formasını yazaq. məşqoliyyət. Y-lərdən biri düşəcək. İndi baxaq. Deyir ki, söz qar samitlə bitir. Doğrudumu? Bəli, t samiti ilə bitdi. A-nı çıxdıq. Yazılışı ilə deyişi fərqlidir. Bəli, y-lərdən biri düşdü. Sonra o CD-də deyir ki, vurğu 4-cü hecanın üzərindədir baxaq görə 1 2 3 4. Aha, vurğu 4-cü hecanın üzərindədir. Doğrudur, məşğuliyyət deyirik. 2 açıq, 2 qapalı sait var. Biz tələffüzə baxırıq. U i qapalıdır, ələr açıqdır. Burada bəzən şagirdlər sual verir ki, "Bəs 2 ə var, bunu ikisini dəmi sayırıq?" Bəli, ikisini də sayacağıq. Deməli, bu da doğru fikirdir. Bunu da çıxırıq. Beş cingiltili samit səs var. Gəlin baxaq. M, g, l, y. 4 dənədir. Çünki biri tələffüzdə düşmüşdür. Səf fikrimiz hansıdır? E variantı. Getdik. Meşəlik sözünün fonetik təhlilində yenə bizdən səhvdir. Meşəlik necə tələffüz olunacaq? Meşəlih formasında. Aha. İndi baxaq. Bir yazılışı ilə tələffüzü fərqlənir. Doğrudumu? Bəli. Doğrudur. Fərqlənir. Ki iş kimi tələffüz olunur. Vurğu qar samitlə başlayan hecadadır. Vurğu hardadır? Meşəlik sondadır. Çingirtili samitlə başlayan hecadadır. Deməli, səhv fikrimisansıymış? B variantı. Baxaq digərlərinə. İncə səitlər nahəngi gözlənilib də. Hamsı incədir. ML çingirtilidir. Şəh şey, iş çar samitlərdir, doğrudur. Saitlərdən ikisi açıq, biri qapalı. Bəli, i qapalıdır, e və ə isə açıqdır. Deməli doğru cavabımız olacaq B variantı. Keçək 39-cu suala. Olmaya sözünün fonetik xüsusiyyəti ilə bağlı bizdən nə istirir? Yenə səf istirir. Olmaya necə tələffüz olunacaq? Olmuya formasında. Olmuya. Aha. Baxa, aha qanunu gözlənilir. Bəli, A variantı doğrudur. Çünki hamısı qalındır. 2 açıq sait var. 2 açıq sait baxaq. <coughs> Üzr istəyirəm. O və A, doğrudur. B-ni çıxıram. Vurğu sözün son heçasının üzərindədir. Xeyr. Burada mamə inkar şəkilçisidir və vurğu ondan əvvəldədir. Vurğu birdədir. Olmaya. Görsünmü? Harda dedik? Orda. Deməli, bizim doğru cavabımız elə hansı olacaq? C variantı. D-də deyir, samitlərdən yalnız birini, e, samitlərdən yalnız birinin qarşılığı vardır. Bəli, y-nin qarşılığı vardır. Bir dənə bu doğru fikirdir. Çıxırıq ona görə. E, Saitlərdən biri dodaqlanmayan, ikisi dodaqlanandır. Bəli, o, u dodaqlanandır, a dodaqlanmayandır. Bu da doğrudur, eynidə çıxırıq. İndi keçək növbəti 40-cı sualımıza. Bucaq ölçən sözünün fonetik xüsiyyəti ilə bağlısə, necə tələffüz edirik? Bucaq ölçən. Bu hansı qaydadır? Sözün sonu q ilə bitəndə ona saitlə başlayan söz və ya şəkil çarpdıranda q ğ-yəvəzlənməsi baş verir. Bizdən istədiyi səhvdir. Bax, burada diqqətli ol. Deyir q samiti k çar samitin cingiltili qarşıldı. Bizim tələ samit deyəndə hara baxırdı tələffüzə? Baxaq görək. Bir baxın. Tələffüzdə q samiti varmı? Yox. Deməli, səf ikilə A variantıdır. O bizlər niyə ola bilməz? Gəlin ona baxaq. Cingiltili samitlə başlayıb, cingiltili samitlə bitir. Bəli, b n kisisi cingiltilidir. Bni çıxdım. Həm açıq, həm qapalı sait var. Bəli, O qapalıdır, A, Ö və Ə açıqdır. Bu da doğrudur. Kar cingiltili samit cütlüyü işlənmişdir. Gəlin baxaq görək. Kar cingiltili samit cütlüyü varmı? Bəli, C, Ç. Bir-birinin qarşılığı olan samit cütlüyüdür. Çıxdıq. Beş cingiltili bir kar samit vardır. Bəli, Ç, Kardır. Yerdə qalan 5 dənəsi isə cingiltilidir. Bu da doğru fikirdir. E-ni də çıxırıq. Deməli, doğru cavabımız olacaq A variantı. Baxaq 41-ci suala. Deyir, "Brilliant" sözünün fonetik xüsiyyəti ilə bağlı bizdən düzgünü istəyir. Baxın, "brilliant" necə tələffüz olunacaq? Elə olduğu kimi. Brilliant. Qoydu getdi. Aha, deyir ki, vurğu ilk hecadadır. Yanlışdır. Vurğu A-nın üzərindədir. A variantı getdi. Bütün samitlər çingiltlidir. Xeyr, sonuncu samit kardır. Üçəcəli süzdük. Xeyr, yazılışda 2 dənə sait var, 2 hecalıdır. Ahəng qanunu gözlənir. Xeyr. O həm qalın var, həm incə var. Necə ahəng qanunu gözlənir? Deyilişi ilə yazılışı fərqlənmir. Bəli, doğru budur. Yazılışla deyiliş fərqlənmir. Keçək növbəti sualımıza. Çiməllik sözünün fonetik xüsusiyyətində bizdən düzgün istəyir. Nə istəyir? Düzgün. Tələffüzüdə necə tələffüz olunur? Çimərlik formasında. Yazılışla tələffüz arasında neçə fərq oldu? Gəlin baxaq. 2 fərq oldu. Deyir ki, A variantında baxaq. M, R və Ç cingiltili samitlərdir. Baxırıq, bəli, doğrudur. Elə doğru cavabımız 42-də birçə təhqiq A. Dur, diqqətli olaq. Ç hardan cingiltilidir? Ç karda axı A-nı çıxırıq. Uzanan sait işlənib. Xeyr, uzanan saitimiz yoxdur. 2 r er samiti vardır. Bəli, 2 dənə r er samiti var. Baxın, biz nəyə baxırıq? Samitdən də tələffüzə. Söz ahəng qanununa tabe deyil. Xeyr, tabedir. K qar samitdir. Cingiltirli qarşılığı da gdir. Bu da doğru fikirdirmi? Xeyr, doğru deyil. Çünki bizim tələffüzümüzdə k yoxdur. Bizim tələffüzümüzdə ih var. Deməli, bizdən düzgün fikir istədiyinə görə düzgün fikrimiz olacaq C variantı. Keçək növbəti sualımıza. Hüzurlu sözünün fonetik xüsusiyyəti. Necə tələffüz olunacaq? Üzür r formasında üzürrə. Yazılışla tələffüz arasında neçə fərq oldu? 2. Bizə deyir ki, 3 sait, 2 heca var. Bəli. Sait deyəndə tələffüzə baxırıq, heca deyəndə yazılışa. Bu doğru fikirdir bizdən. Səfi istəyir ha, diqqətli ola. Hərf və səslərin sayı bərabər deyil. Bəli, bərabər deyil. Səs artıb. A həq qanunu gözlənib, düzdür. R, er, L samitlərinin qarşılıqlığı yoxdur. Gəlin baxaq. Bizim tələffüzümüzdə L var, yoxdur. Deməli səhv kir elə nədir? D variantı. Qar samit yoxdur, bəli, hamısı Çinget dilində L e variantında çıxıra. İndi baxaq 44-cü suala. Meeting sözünün fonetik xüsusiyyəti ilə bağlı səhv istəyir bizdən. Necə tələffüz olunacaq bu söz? Alınma mənşəlidir. Alınma mənşəəllərdə Q, K kimi tələffüz olunur. Meeting Vurğu incəcan üzərindədir. Mitinq. Doğrudur. Deməli A variantını çıxıram. <coughs> i̇ki ecalı sözdür. Bəli, iki sait var. B-ni də çıxıram. İ incə qapalı dodaqlanmayandır. Doğrudur. M, N, Q cingiltili samitdir. Bizim tələffüzümüzdə Q var? Xeyr, K var. Deməli yanlış giransı da D variantı. Ahın qanununa tabedir. Bəli, hamsi incə saitlərdir. Keçək 45-ci suala bizə deyir ki, munis sözünün fonetik xüsusiyyəti ilə bağlısə munis baxın necə tələffüz elədik? munis onu uzatdıq. Uzanma da yazılış və tələffüz arasında fərq deyil. Ahəq qanunu gözlənilmir. Bəli, həm qalın var, həmincə. Ki çağıldır, bəli. Sözün yazılışı ilə tələffüzü fərqlənir. Yanlışdır. Fərqlənmir. Uzanma fərq deyil. İki samit səsin qarşılığı yoxdur. Bəli, MN birinci sait səs uzun tələffüz olunur. Bəli, qeyd eləmişik tələffüzündə. Bu da doğrudur. Demə, səhv fikr istəyirdi bizdən. Səhv fikrimiz olacaq C variantı. Keçək 46-cı suala. Qaynaq sözü necə tələffüz edəcək biz bunu? Qaynaq formasında milli mənşəli sözlərdə sözün sonunda q hərfi kimi tələffüz olunur. Bizdən səhv istəyir. Deyir vurğu sondadır. Qaynaq Bəli, həqiqətən də sondadır. 6 hərf, 6 səs var. Doğrudur. Ahın qanı gözləriniz. Doğrudur. Söz çınçıllı samitlə bitir. Yanlışdır. Samit deyəndə biz tələffüzə baxırıq. Nə ilə bitir? X. Xey. X-də nədir? Çar. Cavabımız olacaq D variantı. Tələffüzünə bir fərqli məqam var. Bəli, q-nin x-yə keçməsi bircədən fərqli məqamımız var. İndi keçək 47-ci. Küskünlük sözünün fonetik xüsusiyyəti ilə bağlı sual. Tələffüzünü yazaq, digər tərəfdən yazaraq, çünki burada bir fikir verilibdi, bir də qaydanda ə, yəni problem olmasın. Küskünlük, vurğu həqiqətən sonuncu hecanın üzərindədir. Bu doğrudur. Deməli bizdən səhv istəyir. Gəlin burada küskünlük sözünün düzgün tələffüz formasını yazaq. Necə tələffüz edəcək? Küskünlük formasında. Aha, küskünlük formasında tələffüz etdik. İndi baxaq digər variantlara. Deyir ki, üç qar, üç cüngəltili samit var. K, S, İ. Doğrudur. G, N, N e. üç dənə də cüngəltidir. B variantını çıxdıq. Qar qarşılığı olmayan samit işlənmişdir. Bəli, işlənibdir. Qar qarşılığı olmayanlar hansılardı? N, N. E. Deməli, bu variantı da çıxırıq. Sözdə samit cütlüyü yoxdur. Var axı K, G cingiltli və qar samit cütlüyüdür. Deməli, doğru cavabımız olacaq D variantı. Yəni əslində bizdən səhv isteyirdi. Burada da qeyd edilir ki, sözdə samit cütlüyü yoxdur, halbuki var. Səs və hərflərin sayı bərabərdir. Bəli, bərabərdir. Sadəcə burada səs dəyişimi baş veribdi. E variantında çıxırıq. Keçib 48-ci suala. Təşəbbüs sözünün fonetik xüsusiyyəti ilə bağlı bizdən doğru fikir isteyir. Baxın qoşa b-lərin yazılışı və tələffüzü olduğu kimi qalırdı. Dir 4 kar, bir cingiltiri samit var. Onun tələffüzü ilə olduğu kimi qalacaq, belə qeyd edəyək. Gəlin baxaq 4 kar, t, ş, e, s. İndi baxaq, e, bizə dir 4 çar. Amma biz neçə saydıq? Biz 3 kar saydıq. Deməli A variantı yanlışdır. Çıxırıq vuruğu ikinci hecadadır. Xeyr, vuruq hardadır? Ünün üstündə. Yəni sonuncu hecadadır. B-ni də çıxırıb təşəbbüs şəklində tələffüz olunur. Elə doğru xicir bir dənə budur, çünki olduğu kimi tələffüz olunur. Qoşa samitlərdən biri p şəklində tələffüz olunur, səhvdir. Charge ingilterə samit cütlüyü işlənmişdir. Xeyr. Gəlin baxaq görək charge ingilterə samit cütlüyü varmı? Yoxdur axı. E-ni də çıxırıq. Demə, cavabımız olacaq C variantı. İndi 49-a baxaq. Ədalətlə sözü necə tələffüz edəcək bu sözü? Ədalətlən formasında. Aha, indi baxaq variantlara. Bir e, vurğu sözün 3-cü hecasındadır. Bəli, üçdədi. Lalə zərf düzəldən şəkilçi vurğu qəbul etmir. Vurğu bir vahid ösündən əvvələ düşür. Üçdədi. A doğrudur bizdən səhv istira. A həqiqət qanunu pozulubdur. Bəli, həm qalın var, həmincə bənilə çıxırıq. İndi baxaq növbəti. Sözdə 4 cingiltili bir qar samit var. Baxaq T e, kardır. D L N N. Bunlar da cingiltilidir. Bəli, bu doğru fikirdir. Bunu da çıxdıq. Sözdə hərflə və səslərin sayı bərabərdir. Yanlışdır. Axı səs artım hadisəsi baş verir. Səslərin sayı daha çoxdur. Deməli, səhvimiz D variantıdır. 4 hecalıdır. Yazılışda saitləri sayırıq, 4 hecalıdır. 2-ci hecasında sait uzanır. Bəli, qeyd etmişik. Cavabımız olacaq D variantı. Keçək 50-ci suala. Demokratiya sözünün fonetik xüsusiyyəti ilə bağlı bizdən səhvdir. Demokratiya. Baxın necə tələffüz etdik. Gəlin yazaq. D, m, -ya. o, k, r, a, t, i, y, a. O ayə keçdi. Deməli yazılışla tələffüz arasında bir fərq oldu. Həm açıq, həm qapalı sait işlənmişdir. Bəli, i qapalı yerdə qalanlar açıq. A-nı çıxdıq. Neylişinlə yazışı fərqlənmir. Axı ah, fərqlənir. O a kimi tələffüz olunur. Belə səhv cavabımız nədir? B variantı. Dodaqlanan sait yoxdur. Bəli. Biz baxıra-xara tələffüzə dodaqlanan sait yoxdur. Doğrudur. C-ni çıxdıq, hamısı dodaqlanmıyandır. Dörd cingiltili ki kar samit var. Baxaq. K və T kardır. D m, r er və y isə cingiltilidir. Bəli, həqiqətən də dörd cingiltili iki qar var idi. D variantında çıxdı. A həng qanunu pozulub. Bəli, həm qalın sait var, həm incə. E variantında çıxdı. Keçək 51-ci suala. İtihamnamə sözünün fonetik xüsusiyyətinə bağlı bizdən səhvdir. Qoşu t-lər necə tələffüz olunacaq? İkincisi d kimi. İtti, ham. Namədə də biz a-nı uzadacağıq. Namə Aha, indi baxaq görək. Dəir vurğu sözün son hecasındadır. Bəli, vurğu sondadır. İttanamə. Deməli A doğru fikirdir. A-nı çıxdım. Səslərlə hərflərin sayı bərabər. Bəli, nə səs düşdü, nə səs artdı. Aha, qanun pozulub. Bəli, həm qalın var, həm incə. Yazılışı ilə tələffüzü fərqlənmir. Fərqlənin axı. T-lərdən biri D kimi tələffüz olundu. Cavabımız olacaq D variant. Yəni, sözdə uzun tələffüz olunan sait var? Bəli, qeyd etmişik A. İndi keçək 52-ci suala. Təvəllüd sözünün fonetik xüsusiyyəti ilə bağlı düzgün fikri istirab bizdən. Baqaqdan səhflərə baxırıq, indi düzgün. Təvəllüd necə tələffüz edəcək? Təvəl lüt formasında. Bu hansı qaydadır? BCDG qaydası. Biz qeyd etmişdik ki, sözün sonu BCDG ilə bitərsə, təkcə tələffüz olunan zaman onlar öz qarşılığına keçir. <coughs> İndi isə baxaq. Deyil, samit səslərin ikisi qar üçü cingiltlidir. Gəlin baxaq 1, 2 dənəsi iki dənəsi kartı üçü cingiltlidir və l, l düzdür. Deməli a doğru fikir elə a variantıdır. Üç samitin qarşılığı yoxdur. Xeyr, iki samitin qarşılığı yoxdur. B-ni çıxıram. V və d samitləri cingiltlidir. Qarşılığı müvafiq olaraq ft-dir. Baxın bizim sözümüzdə tələffüzdə heç də varımı? Xeyr, səhvdir deməli. Yalnız açıq sait var, yanlışdır. Axı bizim qapalı saitimiz də var burada ü. Birinci hecadakı ən uzanır. Təvəllüd belə deməkdir ki, xeyr, uzanma yoxdur. Deməli cavabımız olacaq A variantı. İndi keçək 53-cü suala. Kainat sözünü necə tələffüz edirik biz bunu? Kainat. Baxın, kainat. Aİ birləşməsində ortaya biz y səmitini əlavə edirik kəyanat yazılışı ilə tələffüzü fərqlənir. Düzdürmü? Bəli, fərqlənir. A variantını çıxdıq. Sonra baxaq. 2 kar bir cingiltirli samit var. 2 kar, baxaq, 2 kar 2 cingiltirli var. Deməli səhv fikr hansıdır? B. Saitlərdən biri uzun tələffüz olunur. Bəli, biri uzun tərəflis olunur. Biz qeyd etmişik, A saitini uzatmışıq. 2 açıq, 1 qapalı sait var. Bəli, A, A açıqdır, i qapalıdır. Deməli, D-ndə çıxırıq. Aha, qan u pozlub. Bəli, qalın, həm qalın var, həm incə. E variantında çıxırıq. Cavabımız oldu B variantı. İndi keçək 54-cü suala belə fikirlərin üçünün də üçünə də uyğun gələn söz hansıdır? Gəlin görək, bu üç fikrə uyğun gələn sözümüz hansıdır? Yazılışı ilə tələffüzü fərqlənmir, ahəng qanununa tabe deyil, tərkibində uzun tələffüz olan sait yoxdur. Baxın, bildiyimiz qaydalardan çıxış edərək sualın cavabını tapmağa çalışaq. Bəhanə uzanma var. Deməli C variantını çıxdıq. Ahəng qanununa deyir tabe deyil. A hərflərinə tabe değilsə, elə B variantında çıxarıq, çünki B A hərfinə tabedir. A variantında çıxarıq, bu da A hərfinə tabedir. Qaldı daıya və dizayner arasında dir yazılışı və tələffüzü fərqlənmir, A hərfinə tabe deyil, tərkibində uzun tələffüz olunan sait yoxdur. Daıya A-nı uzadırıq, deməli D-ni də çıxırıq. Demək, cavabımız olacaq dizayner sözü. Çünki yazılışın tərəfizdə fərqlənmədi, ahəq qayna tab edil, həmçinin tərkibində uzunan sait yoxdur. Cavabımız oldu E variantı. Keçirik 55-ci suala. Dərtli sözünün fonetik xüsusiyyətində bizdən səfi istəyir. Dərtli necə tələffüz olunacaq? Dərt D formasında BCD qi qaydasına görə. İndi baxaq. Deyir ahəng qanunu gözlənir. Bəli, hamsi incədir. A-nı çıxdıq. T qar samitdir. Bəli, T var, qar samitdir. İki hecalıdır, qar cüngültlü samit cütlüyü işlənib. T-dir. Bəli, işlənibdir. İki hecalıdır, yazışa baxıram ki, sait. Deməli bu fikirdə doğrudur. C-ni çıxdıq. Xeyr, il samitlərinin qarşılığı yoxdur. Tələffüzümüzdə l var, xeyr. Deməli cavabımız nədir? D variantı. 2 d samiti vardır. Bəli, bir başlanıçda d, bir də burada d. Deməli cavabımız oldu D variantı. İndi baxaq 56-cı suala. Morfolojiya sözünün fonetik xüsusiyyətinə bağlı bizdən səf istəyir. Gəlin tələffüzünü yazaq görək morfolojiya sözünü necə tələffüz edirik? Mar Vallahi ya. Aha, düzgün tələffüzünü yazdıq. İndi baxaq. Ahəq qanunu pozulmuşdur. Bəli, həm qalın var, həmincə a-nı çıxdıq. Hərf və səslərin sayı bərabərdir. Doğru. Nə səs düşdü, nə səs artdı. Vurğusu ikinci hecanın üzərindədir. Morfolojiya. Hardadır vurğu? Vurğusu artıq morfolojiya. 3-cü hecan üzərindədir. Burada də deyir 2-ci hecanı. Deməli yanlış fikir C-dir. Üç cingiltili samitin qarşılığı yoxdur. M, R və L. Doğrudur. Deməli D-də doğrudur. Bir qar samitin cingiltili qarşılığı var. Baxaq, bir qar samitin deyir. Qar samitimiz burada hansıdır? F. Qarşılığı varmı? Var. Hansıdır? V. Deməli E variantı da doğrudur. Çıxdı. İndi keçək 57-ci suala. Həcimli sözünün fonetik xüsusiyyətində doğruunu istirəb bizdən. Necə tələffüz olunur? Həcimli. Səs artdı. Aha, indi baxaq variantlara. Deyilir ki, bir açıq, bir qapalı sait var. Yanlışdır. Çünki sait deyəndə tələffüzə baxıram. 2 qapalı, 1 açıq var. A variantını çıxırıq. Bir kar, 2 cingiltili samit yanaşı işlənmişdir. Xeyr. 2 dən cingiltili yanaşı işlənir sadəcə. Deməli b-ni də çıxıram. Yazılışı ilə tələffüzü fərqlənmir. Yanlışdır. Fərqləndi axı i artırdı. Üç samit yanaşı işləndiyi üçün vurğu ikicanın üzərinə keçmişdir. Bir bir qayda yoxdur ki, üç samit yanaşı olanda vurğu ilkə keçsin. Bu da səhvdir. İkicəli e sözdür. Bir dənə doğru olan fikir budur. Çünki ikicəli e sözdür həqiqətən. İki sait var yazılışıdır. Camız olacaq E variantı. İndi keçək 58-ci suala. 58-də mənfət sözünün fonetik xüsusiyyəti ilə bağlı düzgün fikir istəyir. Qoşa hələrdən biri necəcə tələffüzdə düşəcək? Mənfət. Aha, həm də uzanma olacaq. Qeyd olunur ki, hərflər və səslərin sadəcə bərabər deyil. Aha, bizdən nə istir? Bizdən doğrular istirir, düzgün fikirlər istirir. Səs və hərflərin sadəcə bərabər deyil. Bəli, bərabər deyil. Deməli biz biri götürəcəyik. Vuruğu 3-cü hecəyə düşür mənfət. Bəli, sondadır. Bu ikini də götürəcəm. İki açıq dodaqlanmayan incə sait işlənmişdir. İki açıq dodaqlanmayan incə. Bu da doğrudur. Üçü də götürəcəm. İki hecalıdır, səftdir. Heca deyəndə yazılışa baxırıq. 3 dənə sait var, üçü caldır. 4-ü çıxıram. Qar qarşılığı olmayan üç samit vardır. Xeyr, tələffüzə baxıram, 2 dənə samit var, çar qarşılığı olmayan beşi də çıxıram. Deməli 1 2 3 cavab olacaq C variantı. Nə keçək növbəti suala. Bəstələyir sözü. Necə tələffüz olunacaq? Bə-stə-lə-yir. Aha, indi baxaq. Deyir ki bizə tərkibində uzun tələffüz olunan sait var. Xeyr, uzun tələffüz olunan sait yoxdur. Doğrular istəyir ha bizdən. Deməli biri çıxdıq. Bir getdi. Bir qapalı, 3 açıq incə sait işlənmişdir bir qapalı deyil, iki qapalı var. Deməli 2 də səhvdir. 7. Dəyişiklə yazılışı arasında 2 fərq var. 1 t-nin də yə keçməsi, bir də ə-nin i-yə keçməsi. Doğrudur. Deməli 3-ü götürəcəm. 4 ecaldır ahəng qanununa tabedir. Baxaq, 4 dənə saitdir, 4 ecaldır və ahəng qanununa tabedir, hamsincədir. 4-ü də götürəcəm. Deməli 3-4-ü götürdük, cavab olacaq C. 5-ə baxaq. 4 cin giltirik ki, qar sabit işlənmişdir. Baxaq, görək doğru fikirdimi? Baxırıq burda bircə dənə qar sabitimiz var, hamısı cingeltilidir. Bu da yanlışdır. 5-i də çıxırıq. Cavabımız oldu C variantı. İndi keçək 60-cı suala. Müəllim sözünün fonetik xüsusiyyətinə bağlı səfi istəyir bizdən. Bu, baxın, yeni fonetik qaydalara görə tərtib olunmuş bir testdir. Müəllim olduğu kimi tələffüz olunur. Yeni qaydalara görə ü a ü -A üə, üa, əa birləşmələrində səs düşümü olmur. Olduğu kimi tələffüz olunur. İncə saitlər nahəngi göstərilmişdir. Bəli, incə saitlər nahəngi göstərilibdir. A variantını çıxıram. Ü incə, dodaqlanan qapalı, ə incə, dodaqlanmayandır. Doğru fikirdimi? Bəli. Ü üçəcəldir. Bəli. Ü üçəcəldir. Yazılışda üç saitimiz var. Getdi. C variantı da ML cin gətir samitdir, doğrudur. Vurğu ikinci hecanın üzərinə düşür. Müəllim belə demir ki, müəllim vurğu hardadır? Vurğu sondadır, üçüncü hecada. Deməcəyimiz olacaq E variantı. Keçək 61-ci suala. Etibar sözünün fonetik xüsusiyyəti ilə bağlı səhv. Etibar. Neyədir tələffüzdə? E-ni uzatdıq. Ha, indi baxaq variantlara izdən səf fikir istirər. Saitlərdən biri uzun tələffüz olunur. Doğrudur, a-nı çıxdıq. 3 hecadan ibarətdir. Etibar. Doğrudurmu? Doğrudur. 6 doğrudur. səs, 6 hərfi var. Bəli, doğrudur. C-ni də çıxırıq. Baxaq digər variantlara. Saitlərin ikisi e və i incə, biri a qalındır. Düzdür. Vurğu birinci hecadadır. Etibar demir ki, etibar vurğu hardadır? Sonda Mənim cavabım hansı variant olacaq? E variantı. İndi baxaq 62-ci suala. Maxed sözü düzgün tələffüzünü yazaq. Necə tələffüz olunacaq? Maxed formasında. Baxın, yazılışla tələffüz arasında iki fərq oldu. Q-dən sonra kar səmit gəldi, k-ya keçdi. Sözün sonunda t, t-yə keçdi. İndi səf səf fikri istirəb bizdən. Baxaraq deyir, altı hərf, altı səsdən ibarətdir. Doğrudur, a-nı çıxırıq. Yazılışla tələffüz fərqləndi. Bəli, saiti incə, açıq dodaqlanmayandır. Doğrudur. C samitdir. K C samiti kər, qalan samitlər isə cinciltilidir. Yanlışdır. Çünki burada k da var, burada t də var. Bunlar da çardır. Deməli cavabımız olacaq D variantı. Hecələri məqsəd vurğu ikinci üzadadır. Bu da doğrudur. Deməli, heca ilə vurğu deyəndə yazılışa baxırdıq, bunu qeyd eləmişdik. Cavabımızdır. Kəskin sözünə baxaq. Tələffüzünü qeyd edək. Necə tələffüz edirik? Kəskin formasında. Niyə? Çünki sözün ortasında iki kəy yanaşı gələndə ikinci söz cingiltili qarşılığına keçir. Bizdən istədi səhv fikirdi. Vurğu ikinci hecəyə düşür. Kəskin. Bəli, vurğu sondadır. A variantını çıxırıq. Dəyişi ilə yazılışı fərqlənir. Bəli, fərqləndik ki g kimi tələffüz olunur. Sonra baxırıq, deyir ki, ə incə açıq dodaqlanmayan i incə qapalı dodaqlanmayan incə saitdir. Aha, doğrudur. Hecalarındakı hərflərin sayı bərabərdir. Aha, samit samit səslərin çökər biri cingiltilidir. Gəlin baxaq görək, ikisi kardır, ikisi də cingiltilidir. Deməli, səhv fikirlə hansı imiş? E variantı. Keçən növbəti sual 64-cü suala. Məişət sözünün fonetik xüsusiyyətinlə bağlı səhvdir bizdən. Məişət necə tələffüz edirik biz bunu? Məyişət formasında. Əi yanaşı gələndə ortaya y samitinə əlavə edirik. Bütün hecalar samitlə bitir. Heca deyəndə biz nəyə baxırıq? Biz yazılışa baxırıq. Gəlin hecaları ayıraq. Mə-yi-şət. Aha. Hamısı Tamitləmi bitdi? Xeyr. Gördüyümüz kimi elə birinci hecəsi də saitlə bitdi. A variantı elə səf fikirdi. Doğru cavabımız olacaq A variantı. 3 hecəldir. Doğrudur. Vurğu sondadır. Məişət düzdür. Ə incə dodaqlanmayan açıq, i incə dodaqlanmayan qapalıdır. Aha, doğrudur. E, şt çardı, şt çardı. E m cingiltirildi. Doğrudur. Doğru cavabımız oldu, deməli A variantı. Nöqson sözünün fonetik xüsusiyyətinə bağlı səfi istir. Necə tələffüz edirik biz bu sözü? Nöqsa. Niyə? Çünki özündən sonra gəlib, deyib, qey, qar gəlibdir. Q k kimi tələffüz olunubdur. Deyir ki, A-da N və Q cingiltili C qar samitdir. Baxaq tələffüzümüzdə bizim Q var. Xeyr. Deməli isə səfdir hansı da A. Baxaq digər variantlara da. Ö incə, açıq dodaqlanan, A qalın açıq dodaqlamayandır. Doğrudur. Səs və hərflər sayıca bərabərdir? Bəli. 2 ecalıdır. Bəli, doğrudur. Vurğu ikinci ecadadadır, nöqta. Bu da doğrudur. Deməli cavabımız oldu A variantı. Baxaq 66. Usta sözünü necə tələffüz edirik? Usta formasında. Sözün ortasında iki çar samit yanaşı gəldiyi zaman ikincisi öz qarşılığına keçir. Bizdən istədiyi nədir? Bizdən istədiyi sətdir o qalın qapalı dodaqlanan doğru a qalın açıq dodaqlanmayan səslədir. Aha, deməli a-nı çıxdım. İki hecalıdır, vurğu ikinci hecadadır. Usta, bəli, vurğu sondadır. C t qar samitdir. Axı bizim tələffüzümüzdə D var, T yoxdur. Deməli cavabımız olacaq nə C. Səs və hərflər arasında kəmiyyət fərqi yoxdur. Düzdür. Kəmiyyət fərqi səs artımı, səs düşmür. Cəncə keyfiyyət fərqi var. D variantını çıxdıq. A həng qanuna tabedir? Bəli, hər iki saitimiz qalındır. İndi keçirik 67-ci suala. Rəf tar sözünü necə tələffüz edirik? Rə dar formasında yenə sözün ortasında iki qar samitin gəlməsi qaydasıdır. Sərləri istəyir, ilk və sonuncu səslər cingiltili samitdir. Bəli, rəftar, cingiltilidir a-nı çıxırıq. İki qar samit yanaşı işlənmişdir. Yanlışdır. İki qar samit yanaşı işlənmir. Bir kardı, bir cingiltilidir. Ca-mız deməli nədir? B. Baxaq digərlərinə də. Ə incə açıq dodaqlanmayan, düz a, qalın açıq dodaqlanmayan. <coughs> Doğrudur, üzr istəyirəm. A qalınna tabe deyil. Bəli, bir qalın var, bir incə var. Vurğu sonuncu hecaya düşür. Rəftar. Bəli, vurğu sondadır. Bu variantı da çıxırıq. İndi keçirik növbəti sualımıza, 68-ci -di sualımıza. Dir seçki sözünün fonetik xüsusiyyətinə bağlı yenə səhvdir. Necə tələffüz edəcək? Seçki sözün ortasında iki qar samitin yanaşı gəlməsi qaydası. İ e, incə qapalı dodaqlanmayan saitdir. Deməli A variantı doğrudur, çıxıram. E incə açıq dodaqlanmayan saitdir. Doğrudur. Hər üç samitin cingiltili qarşılığı var. Hər üç samitin cingiltili qarşılığı vardır bizdən. Hər üç samit harda mı cingiltili qarşılığı olsun? Axı burada iki qar var. Üçüncüsü artıq cingiltilidir. Ona görə səf fikrimiz elə hansıdır? C variantıdır. Digər variantlara da baxaq. Beş hərf var, beş səs, düzdür? İki ecaldır, vurğu üçüncü izə, şün sə iki. Bu da doğrudur. Eyni də çıxdıq. Cavabımız oldu C variantı. Baxaq 69-a. Hansı cürgədə bütün sözlərdə hərflərlə səslərin sayı eynidir? Yaxşı. Zəif necə tələffüz edirik? Zəyif səs artdı. Deməli a ilə zəif sözünə görə çıxartdıq. Düzdür müdür, kitab, səyahət. Bunlarda artma və azalma, səs artımı, səs düşmə olmur. Amma zəifdə oldu a-nı çıxdı. Təəssüf. H-nin biri düşür, səs düşmə oldu. B-n də çıxdıq. İndi sonra baxaq, digər variantlar. Mötbər ön uzadırıq, ilhəm olduğu kimi qalır. 8C-yə keçir, şəkil olduğu kimi qalır. Baxın burada səslərlə hərflərin sayı Eynidir, məcəlin baxaq görə səslərlə hərflərimizin sayı burda saydır bizə yazılışan tələffüz fərqi demir. Say eynidir. Ona görə cavabımız olacaq C variantı. Baxaq digər variantların niyə olmaz? Məftil müalicə, məftil olur, müalicə olduğu kimi qalır. Hökümdarda ü artırırıq. Artıq səs artırdıqsa səs ilə hərfin sayı bərabər olmadı. Dastanda da dastan kimi tələffüz edir. Hökümdara görə D variantını çıxırıq qonaq qonaq olur, müasir olduğu kimi qalır, qovun olduğu kimi qalır, amma bədidə i-nin biri düşür. Ona görə e-ni çıxır. Deməli, cavabımız oldu C variantı. İndi keçək 70-ci suala. Odlanmaq sözünün fonetik xüsusiyyətində səf istir. Necə tələffüz edir? Oddamax. Oddamax. Baxın, yazılışla tələffüz arasında nəçə fərq oldu? L-in d-yə keçməsi, N-in məcə keçməsi. Yox, odla odlanmaq deyil, odlamaq sözüdür. Bircə dəiqə silək. Aha. Sözü səf oxuduq. E, odlamaq. Odda mah olur. Odda mah olur. Deməli, sözün yazılışının tələffüzü arasında iki fərq oldu. Baxaq A variantına. Deyir ki, D, M cingiltili baxaq. D, M cingiltili X qar samitdir. Düzdir. A-nı çıxdıq. Yalnız açıq saitlər işlənmişdir. Bəli, açıqdır. O da A-dı, açıqdır. B-ni də çıxdıq. Odlamaq şəklində tələffüz olunur? Xeyr. Biz necə tələffüz etmişik? Od damaq formasında. Deməli, sə fikirlə C-dir. O, A qalın açıq saitlərdir. Bəli, doğrudur. Qalın saitlərnə ahəng gözlənib doğrudur. M də çıxır. İndi keçək 71-ci suala. Poetika sözünün fonetik xüsusiyyəti ilə bağlı səh necə tələffüz ediləcək? P-O-E-T-I-K. Aha, indi baxaq variantlara. Deyir bir cingiltili 3 qar samit var. Bəli, bir dənə y cingiltilidir, qalan p, t, k hamısı qartdır, 3ü qart. Deməli Bu A variantı doğrudur, çıxırıq. B-yə baxaq. Həm açıq, həm qapalı saitlər işlənmişdir. Bəli, i qapalı, digərləri açıq. B-ni də çıxırıq. 3 açıq sait e, vardır. Baxaq, a, e, a var, doğrudur. Poetka şəklində tələffüz olunur? Xeyr. <coughs> Səftdə qeyd etmişik, düzgün tələffüzünü ahəng qanununa tabe deyil. Bəli, çünki həm qalın var, həm incə. Cavabımız oldu nə? D variantı. Çünki fayit ka şəklində tələffüz olunmur. Biz doğru tələffüzünü yazdık. Cavanlaşmaq sözünün fonetik xüsusiyyətində səf. Gəlin tələffüzünü yazaq. Necə tələffüz olunur? Cavan naş, cavan maş, ma. Aha, indi baxaq variantlarımıza. Dir yalnız qalın açıq saitlər işlənmişdir. Bəli, qalın açıq qapalımız da yoxdur. A-nı çıxırıq. A getdi. Bir deyişinlə yazılışında fərq var. Bəli, fərq var, qeyd etlədik. Neçə fərq oldu? Həm də 2 fərq. L-in N-ə keçməsi və sonda Q-nin X-ə keçməsi. 2 N samiti var. Düzdürmü? Cavanlaşmaq. Bəli, var. C-ni də çıxdıq. Vurğu 4-cü hecada. Cavanlaşmaq. Bəli, sondadır. Y samitinin qar qarşılığı ilə bitir. Y-nin qar qarşılığı nədir? İhdir amma bizim sözümüz nə ilə bitir? xey ilə. Ona görə səf fikrimiz hansıdır? E variantı. Keçək 73-cü suala. Sədirlik sözünün fonetik xüsusiyyətində sə necə tələffüz olunur? Sədir riq formasında. Aha. Düzgün tələffüz forması bu cürdür. Bizdə səfdir. 2 kar, 3 cingiltili samit var. Baxaq. 2 kar, bəli, s ihkardır. De er er bor jingildir. 3-lü jingildik kekar. A doğrudur. Qoşa er samiti var. Bəli, doğrudur, var. 2 hecalıdır, vurğu 2-ci hecadadır. Bəli, sədirlik. Samitlərdən ikisi yazılışından fərqli tələffüz olunur. Bəli, qeyd etdik ki, L və I yazılışından fərqli tələffüz olunurdu. Baxaq E variantına. 5 samit, 2 sait səs var. 2 sait səss yoxdur axı. 3 sait səss var. Deməli doğru fikrimiz hansıdır? E variantı. Yəni testdə bizdən səhv tələb olunurdu. Bizim tapdığımız doğru fikirsə E variantıdır. Keçək növbəti sualımıza, 74-cü suala. Tərəf-keçlik sözünün fonetik xüsusiyyəti ilə bağlı bizdən səhv istəyir ha. Necə tələffüz edəcək? Tərəf tərəf, keç kiş, tərəf-keç dik. Biz nə demişdik? Yemiştik ki, keş, kar və pas şəkilçilərinin yazılışı və tələffüzü fərqləmir. Tərəf keçdik demək də olmaz. İndi baxaq. Deyir, L səsinin kar qarşılığı yoxdur. Baxaq görək bizim tələffüzümüzdə heç L səsi varmı? Xeyr, el nəyə keçdi? D-yə. Deməli elə sə fikr A-dır. Yazılışı ilə tələffüzü fərqlənir. Bəli, fərqlənir. İncə səiflər nahəngi var, hamısı incədir. Dörd hecalıdır, vurğu sonuncu hecadadır. Doğrudur. T səsinin qar qarşılığı işlənmişdir. T-nin qarşılığı nədir? D işlənib. Doğrudur. Bu da bunu da çıxır. Məncə cavabımız oldu A variantı. Keçək 75-ci suala. Çişkinli sözünün fonetik xüsusiyyəti ilə bağlı səhifə. Necə tələffüz olunur çişkinli sözü? Baxın, çis-kin-çişkinli. Sözün ortasında iki qar samitin yanaşı gəlməsi qaydasında ikincisi cinciltili qarşılına keçirdi. Yazılışla tələffüz arasında deməli neçə fərq oldu? 2 fərq oldu. Dir üç cinciltilik iki qar samit işlənibdir. Həqiqətən də ilk 2 samitimiz kar, son 3 samitimiz isə cingiltirədir. A variantı doğrudur. Çıxırıq. Bizdən istənilən səhvdir. Keçək digər variantlarımıza, baxaq. Aha. Deyir ki, hərflə səslərin sayı bərabərdir. Bəli, nə səssaz artda nə səss düşdü. Çıxırıq. Yazılışı tələffüzü fərqlənir. Bəli, fərqləndi, qeyd etmişdik. Samitlərdən yalnız biri fərqli şəkildə tələffüz olunur? Xeyr. KG kimi tələffüz olundu. E və N kimi deməli səfkimsansıdır. D. De. İkisi fərqli tələffüz olunur. İncə saitlər nahäng görülən, tiskinli bəli düz deyil. Eyni də çıxırıq. İndi keçirik 76-cı suala. Zərgərlik sözünün fonetik xüsusiyyəti. Və səf istirimizdən düzgün tələffüzünü yazaq. Necə tələffüz edirik? Zərgər riq formasında zərgərlik. Aha. Baxaq. A variantında qeyd edir ki, ə açıq incə, i qapalı incə səittir. Doğru fikirdir, a-nı çıxırıq. Yazışının tələffüzü fərqlənir. Bəli, fərqlənir. Deyir, z, r, g, l samitləri cingiltilidir. Baxaq, görək bizim burada iki tərəfimizdə l samitimiz var. Xeyr, deməli səf kiransıdır c. Ahəq qanı gözlənir. Doğrudur, vurğu üçüncü yəcadada doğrudur. Keçək növbəti sualımıza 77. Göstərmək bizdə səfi istir fonetik xüsiyyətində. Birinci tələffüzünü yazırıq. Necə tələffüz olunur? Göz, dər, mə. Yazılışla tələffüz arasında neçə fərq oldu? 2 fərq. Baxaq indi bir-bir variantlarımıza. Deyir ki, cingiltili samitlə başlayıb qar samitlə bitirib. Bəli, doğru fikirdir. A-nı çıxdım. Aha qanuna tabedir. Bəli, hamısı incədir. Aha qanuna tabedir. Mən B-ni də çıxıram. Sonra dörd cingiltili samit işlənir. G, D, R, M. Düzdür. C-ni də çıxıram. İndi baxırıq deyə. Ö incə açıq dodaqlanan, ə incə dodaqlanmayan açıq. Doğrudur. Sonunda K qar samitdir, cingiltili qarşılığı gedir. Yanlışdır. Bizdə sonda İdir. Deməli E variantı bizim doğru cavabımızdır. Yani, yəni səf istədiyinə görə doğru cavab E. Keçə indi 78-ci suala, ofsunmaq sözü. Necə tələffüz edirik? Ofsunmax formasında. Aha, düzgün tələffüzünü yazdı. Bizdən istədiyi nədir? Səf fikirdir. Aha, qanuna tabedir. Bəli, hamısı qalındır. Ofsunmaq şəklində tələffüz olunur. Bəli. Samitlərdən yalnız ikisi k'dır. Gəlin baxaq görək, samitlərdən yalnız ikisi mi k'dır? Bəli. C bir də X. Bu da doğrudur. Saitlərin heç biri uzun tələffüz edilmir. Düzdür, uzanmır. E variantında N, L və M cingiltili qarşılığı da deyil yoxdur. Hanı bizim tələffüzümüzdə L, L N-ə keçdixdı. Deməli doğru cavabımız olacaq E variantı. Keçək 79-cu suala. Dərtləşmək sözünün fonetik xüsiyyətində səhv istəyir. Dərtləşmək necə tələffüz olunur? dert des məh formasında. İndi gəlin baxaq. Düzgün tələffüzünü yazdıq. Tələffüzündə 3 fərqli məqam var. Düz müdir? Tələffüzündə 3 fərqli məqam var. Bəli. T-yə keçmə 1, l-in də keçməsi, sondakı k-i 3 fərqlidir. Düzdür? A-nı çıxdım. Kar samitlə bitir, i-nə bitir. Bəli, doğrudur. Bunu da çıxdım. Kar cin dil samit cütlüyü yoxdur. Səftdə hovar t-d düklükdə xətt, deməli C-dir. Vurğu üçüncü hecadadır. Bəli, saitlərin hamısı incə açıqdır. Bəli, bu da doğrudur. Keçək indi monoqrafiya sözünün fonetik xüsiyyəti ilə bağlı səhifə. Necə tələffüz olunur monoqrafiya? Yazılır: mana qrafiya. qrafiya. Aha. İndi gəlin baxaq variantlara. Aha qanunu deyir, pozulmuşdur. Aha qanunu pozulmuşdurmu? Bəli, pozludur. A-nı çıxıram bizdən səhflər istir. Bir dodaqlanan, dörd dodaqlanmayan sait işlənmişdir. Monoqrafiya. Axı dodaqlanan sait yoxdur burada. B səhvdir. Bu testdə problem var. Bu testdə həm də cavab D variantı olur. Çünki dəlişi yazışı fərqlidir. Düzdür. Vurğu ikinci hecadadır. Xeyr, vurğu burada üçüncü hecadadır. Monoqrafiya, qraf. Həcarlardan biri tərkibində iki samit var. Aha, bəli, doğrudur. Səf fikrimiz olacaq, deməli, B və D variantlar. Aha, B, D. Hər ikisi səf fikirdir. Keçək indi növbəti sualımıza. 81-ci sual. Dörd künc sözünün fonetik xüsusiyyətinə bağlı səfi istəyir bizdən. Necə tələffüz edəcək biz bunu? Dörd 4 künç formasında künç. Aha. Deyir ki, cingiltili qar samit cütlüyü işlənmişdir. Bəli, d t. A düzdür. A-nı çıxdıq səhv istirik bizdən. 3 cingiltili, 3 qar samit var. Bəli, d r n. Cingiltili t, K, ç, qar. B düzdür. Bir qapalı, bir açıq. Ö açıq, ü qapalı. <coughs> Doğrudur. C jingiltiri samitlə başlayıb, kar samitlə bitir. Doğrudur. C samiti ç kar samitin jingiltiri qarşılığındadır. Bizim tələffüzümüzdə C var? Xeyr. Deməli səhv fikrimisə, hansıdır? E variantı. Keçək növbəti sualımıza, 82-ci sual. Zəiflik sözünün fonetik xüsusiyyətinə bağlı səhv fikir. Tələffüzünü yazaq. Necə tələffüz olunur? Zəiflik. Zəiflik formasında tələffüz olunur. İndi baxaq dən səhvisdir. Yazılış və tələffüz fərqlənir. Doğrudurmu? Fərqlənir. Bni çıxdı. Cingiltili samitlərin qarşılığı var. Cingiltil samitlərdən axı L-in qarşılığı yoxdur. Səhv elə budur. Cingiltili samitlə başlayıb qar samitlə bitir. Düzdür. Saitlərin üçü də incə və dodaqlanmayandır. Düzdür. Cingiltili qar samit cütlüyü işlənmişdir? Bəli. E və i gətirilə qar samit cütlüyüdür. Deməli, e-ni də çıxırıq. Cavabımız olacaq 82-də B variantı keçək 83-ə. İtaiyətkarlığı sözünün düzgün səhvdir. Fonetik xüsiyetində səhv. Gəlin birinci sözün tələffüzünü yazaq. A ədə sadəcə a-nı uzadırdıq itaiət sözündə. Kar keş paz olduğu kimi qalırdı. Lq da rq formasında tələffüz olunur. İndi baxaq. Deyir ki, qoşa ə r er samitindən istifadə olunmuşdur. Düzdir. A-nı çıxacaq bizdən istədiyimiz səf fikirdir. Yazılışla tələffüz fərqlənir. Bəli, yazılışla tələffüz fərqləndi çıxdı. Ahaq hə qanunu pozulubdur. Bəli, pozulub. Həm qalın var həmincə. L samitinin qarşılığı yox. Axı bizim tələffüzümüzdə l yoxdur. L r-ə keçib. Deməli səf fikir olacaq d. Sondakı cingilti samit qar samit kimi tələffüz olunmur. Bəli, q x kimi tələffüz olunurdu. Cavabımız olacaq D variantı. Keçək növbəti sualımıza. 84. Müavinlər sözünün fonetik xüsusiyyəti. Necə tələffüz olunacaq? Müavin nər formasında. Aha. Baxaq, deyir ki, uzun tələffüz olunan bir sait var. Doğru fikirdir abisdan. Xeyr, uzanma yoxdur. Gördüyü, tələffüzdə uzanma yoxdur. Sonra B variantına baxaq. B variantında deyir ki, bütün hecaların tərkibində samit vardır. Bütün hecaların tərkibində sait, mü, a, vin, nər. Səhvdir axı. Məsələn, ikinci hecanın tərkibində samit yoxdur. B-ni çıxacam. B getdi. Samitlərin ikisi fərqli tələffüz olunur. Xeyr, ikisi fərqli tələffüz olunmur. Ancaq bir dənəsi l, n kimi tələffüz olunur. Bu da səhvdir. Saitlərin hamısı yazıldığı kimi tələffüz olunur. Bəli, saitlərin hamısı yazıldığı kimi tələffüz olunur. Vurğu 2-də də, də xeyr, vurğu axırdadır. Yəni 4-cü hecadadır. E variantında çıxır. İndi keçək 85-ci suala. İnatkarlıq sözünün fonetik xüsusiyyətində sərf istirmişdən. Necə tələffüz olunur? İnat çar rıq. Aha, yazdım bu sözün düzgün tələffüzünü. Deyir ki, T samitinin cingiltli qarşılığı D-dir. Bəli, T var, qarşılığı D-dir. Bu düzdür. A-nı çıxdıq. Aha, qanlı pozlubdur. Bəli. İ, A, N-cə də var, Q-nı da var, B-ni çıxırıq. Hərflə və səslərin sayı bərabərdir. Bəli, hərflə və səslərin sayı bərabərdir. M samitinin qarşılığı yoxdur. Bu ayrıca doğrudur ki, amma bizim sözümüzdə L samiti yoxdur. Artıq R-ə keçib. Ona görə cavabımız olacaq D var. Yəni K samitlə bitir. Bəli. Xeyr, nədir? Qar samitdir. Keçək indi 86-cı sualımıza. Sənətkarlıq sözü necə tələffüz olunur? Sənət kar rıq. Bayaq dediyim kimi, kardı, keçdi, pası yazılış və tələffüz fərqləmir. Səslərlə hərflərin sayı bərabərdir. Doğrudur. Yazılışı ilə tələffüzü fərqlənir. Bəli, fərqlənir, gördük. Ahaq qanı təbi edib. Bəli, həm qalın var, həmincə. Vurğu sonuncu heca üzərində. Sənətkarlığ doğrudur. Tərkibində çar qarşılığı olmayan bir L samiti işlənmişdir. Xeyr, L yoxdur heç. Deməli səhv fikrimiz olacaq elə E variant. Keçək 87-ci suala. Sual işarəsinin yerinə uyğun gələn söz hansıdır? 4 dənə fikir verilib və ortaya uyğun olan söz istənilir bizdən. Deyil yazılışı ilə deyilişi fərqlidir. Qarşılığı olmayan samitlə bitir bel qarşılığı olmayan samitlə bitir deyirsə nadanlıq bu x ilə bitir də tələffüzə baxarıq ha biz say samit deyəndə x-in də qarşılığı var deməli biz burdan c-ni çıxarıq sədir rih iç kimi tələffüz olmur bunun da qarşılığı var e-ni çıxırıq deməli qaldı a b və d variantları deyir ki ə, qarşılığı olmayan dörd samit silinmişdir bir də vurğu ikinci hecadadır Baxın, vurğu ikinci hecadadır. Deyirsə nəvazi işlərini çıxaram. Çünki burada vurğu 3-dədir. Qaldıq ay ilə de variant arasında. Qarşılığı olmayan 4 samit işlənmişdir. Həvəslə necə tələffüz olunur? Həvəsnə formasında. Nifrətlə necə tələffüz olunur? Nifrətnə formasında. İndi həvəslə də bir h, 2 dənə də n-lər, 3 dənəsinin 3 qarşılığı olmayan samit var. Amma bizdə 4 deyirdə, ona görə cavabımız olacaq A variant. Baxın, 1 2 3 4. 4 dənə qarşılığı olmayan sait sabit oldu və vurğu ikinci hecadadır. Düzdür, ödədi, yazılış tərəfimiz fərqləndi. Qarşılığı olmayan samitlə də bitdi. N qarşılığı olmayan samitlər, tələffüzü transkripsiyada yazdık. Qeyd edək, cavabımız oldu A variant. İndi keçək 88-ci suala. Diaspor və ekoloji ekoloji sözlərinin fonetik izahında ortaq fikir istəyir bizdən. Diqqətli olaq, ortaq cəhət istəyir bizdən. Sualın yarısı burdadır, yarısı digər tərəfdədir. Deyir ki, yazılışı və tələffüzü arasında bir fərqli məqam var. Baxaq, diaspor, ekoloji. Bəli, bir fərqli məqam var, biri götürəcək. Üçə qaldır. Baxaq, 1 2 3, 1 2 3 4. Xeyr. İkinci sözümüz 4 hecalıdır. Deməli 2-ni çıxacağıq. 2 olan variantlar, məsələn, çıxaq burdan. Aha, bircə də belə sualın yarısı burda, yarısı ordadadır. Hə, belə yaxınlaşdıraq bir az. Aha, gördüyünüzdə sualı hər ki tərəfdən görə bildik. Deməli 2 olanları çıxdıq. Getdi. Ya, 10 variantı olacaq ya D variantı. Deyir, ahəq qanunu pozulmuşdur. Ahəq qanunu ikisində də pozulubdur. Üçü götürəcək. E, sonra, deməli 1 üçü götürmüşük. 4-ə baxaq. 2 dodaqlanmayan sait işlənib. Diyasporda, diasporda, diasporda neçə dodaqlanmayan var? Bir cədənə. Deməli bu ortaq fikir ola bilməz. 4-ü də çıxacağıq. Cingildiri samitlərin sayı, qar samitlərin sayından çoxdur. Diasporda da çoxdur. Çünki yenidə artırırıq. Ekologiyədə də ekoloji iki cinqlili bir karddır. Burada da cinqlilik çoxdur. 5-ə də götürürük. 1 3 5 və nəticədə C variantı. İndi keçək növbəti sualımıza. 89-cu sual. E, verilmiş fonetik təhlilə uyğun olan sözü müəyyənləşdirmək tələb olunur. Bir neçə söz verilib bizə və bunlar çərçivəsində bir söz bu qeyd olunan 5 xüsusiyyəti özündə əks etdirir. Baxın, burada ən asan bildiyiniz yollardan çıxış edərək çıxdaşla da tapa bilərsiz. Eyni zamanda bunların hamısının bir-bir tələffüz qaydasında qeyd edilərək tapmaq olar. Deməli, baxın, burada ən asan bildiyiniz məqam nədir? Ahəng qanuna tabe deyil. Deməli, bizə ahəng qanununa tabe olmayan sözlər lazımdır. Ona görə tabe olanları çıxırıq fırığı A variantına, A variantı ahəq qanununa tabedir. A-nı çıxdım. D variantı da ahəq qanununa tabedir. D-ni də çıxdım. Qaldıq 2 variant arasında. Sonra deyir açılıq və qapalı sahitlərin sayı eynidir. Bu da rahat bir şeydir. Burdan da. Məsələn, B-də qapalı sahitlərin sayı çoxdur, 3 dənədir. Deməli B-ni çıxırıq. Ya şorlaşmaq sözündə bir qapalıdır, iki dənə açıq saitdir. Bu variantı da çıxırıq. İnatkarlığı diqqət yetirsək görürük, iki qapalı, iki açıq var. Deməli cavabımız elə C variantıdır. İndi asan yolunu öyrətdim sizə, amma hamsının bir-bir tərəf üzünü yazmalı olsanda pırlanmaq fırramaq formasında, n m kimi qx h kimi tələffüz olunur. Savatsız dıx formasında tələffüz olunur. 11-lik Burda n m kimi tələffüz olunur, k x kimi tələffüz olunur. məşhurlaşmaq q x kimi tələffüz olunur. inatçarlıq. inat inat çar rıx formasında tələffüz olunur. Aha. Deyir ki, yazılışla tələffüz arasında 3 fərqli məqam var. Bəli, t L X gördüz üç fərqli məqam var. Tərkibində qarlaşan cincildirli samit var. Qarlaşan cincildirli samitimiz hansıdır? Həm GX kimi, həm də DT kimi. Bu var, bəli. Ahəng qanuna tabe deyil, qeyd elədik. Açıq-qapalı saitlərin sayı eynidir. Çarvə cingiltili samitlərin sayı bərabərdir. Gəlin baxaq görək. Cingiltili samitlərimiz 1, 2, 3 ədəd, çar samitlərimiz də 3 ədəddir. Deməli cavabımız həqiqətən də C variantı imiş. Keçək 90-cı suala. Ə, klasteri tamamlayın. Müdafiə sözünü veribdi. Bu da fonetik təhlilə bağlıdır. Necə tələffüz edirik? Müdafiə. Aha. Baxaq. Deyir ki, bir fərqli tərəfimiz məqamı var. Bəli, y-ni artırırıq. A sayıtı uzun tərəfiz olunur. Bəli, a-nı uzatdıq. İndi bura bizə nə lazımdır? Bura lazımdır, doğru fikirdir. İki cingiltili bir qar sabit işlənmişdir. İki cingiltili yox, üç dənə cingiltili var. Y-ni də əlavə elədiyik axı. Deməli, a yanlışdır. Vurğu 4-cü hecadadır. Müdafiə. Bəli, vurğu 4-dədir. Elə cavab B-dir. Digər variantlara da baxaq. Cinciltiri samitlərin hamısının çar qarşılığı var? Yanlış fikirdir. Hətcünki M-in çar qarşılığı yoxdur ki, tərkibindəki saitlər qapalıdır, sərtdir. İkisi qapalıdır, ikisi də açıqdır. 2-ncə i̇ki, iki qalın sait işlənmişdir. Xeyr, 3-ncə bir qalın sait işlənib. Bu da yanlışdır. Deməli cavabımız olacaq B variantı. İndi keçək 91-ci suala. Fonetik xüsusiyyəti nəzərə alaraq boş xanaya uyğun ə uyğun deyil. Aha. Bu sözlərdən biri boş xanaya uyğun olmasın. Baxaq. Dəir yazılışı ilə tələffüzü fərqlənmir. Vurğu 3-cü hecəyə düşür. Tərkibində qarşılığı olmayan samit var, tərkibində qarşılığı olmayan samit var. Tərkibində qarşılığı olmayan ə, samit var dedikdə, baxın ha o bunu deyir. Əgər elə bu 3-cüdən çıxış etsək, biz testin cavabını tapmış olarıq. Çünki hamsında, baxın, A-da da, da B-də də da, ə, qarşılığı olmayan samitlər işlənibdi. A-da n, B-də r, D-də l, m, E-də m, n-lər qarşılığı olmayan samitlərdə. Amma subsidiya sözünə diqqət yetirdikdə burdakı samitlərin hamısında qarşılığı var. Deməli bu xanaya uyğun olmayan söz elə hansıdır? C variantı. Keçirik 92-ci suala. Fonetik xüsusiyyətə nəzərə alaraq boş xanaya uyğundur. Yəni bu xüsusiyyətləri bir söz daşıyır. Bunu demək istəyir. Bir söz bu xanaya uyğundur. Gəlin baxaq. Bir tələffüzündə iki fərqli məqam var, vurğusu ilk hecaya düşür, tərkibində iki çar samit var, bütün hecalar samitlə başlayır. Biz sözlərin tələffüzünü yazmalıyıq. Fonoqrafiya, rəng arənç, rənç bərənç, bitmiyən, mayestro bu formada tələffüz olunur. Bizə deyir tələffüzündə iki fərqli məqam var. Mayestro. Baxın, burada fərqli məqam yoxdur. Eyni çıxdı bitməyə necə tələffüz edirik? Bitmiyə. Bir fərqli məqam var. D-ni də çıxdıq. Rəngarəng rəng sözü, rəngarəng. Rəng. Bir dənə fərqli məqam var, sonunda c çəkimi. B-ni də çıxdıq. Bizə deyildi tərəfsizdə iki fərqli məqam olsun. Sonra fonoqrafiya, bir də rəngbərəng. Bunlarda iki fərq var. Vurğu ilk hecaya düşür. Panoqrafiyada vurğu ilçdə deyil. Deməli A variantı da gedəcək. Tərkibində 2 çar samit var. Bütün hecalar samitlə başlayır. Baxın, rəngbərən sözü necə tələffüz olunur? Rəng b rəng formasında. Aha. Baxaq görək, tərkibində 2 çar samit var. Bəli, 2-lər. Bütün hecalar samitlə başlayır. Rəng b rəng. Aha, doğrudur. Deməli cavabımız nə olacaq? C variantı. Ni keçək növbəti sualımıza? 93. Boş xanaya uyğun olmayan fikri müəyyən edin. Aha, baxa, baxaq. 4 dənə söz verilib bizə: pedaqogika, funikulyor, boşbiçar və flarmoniya sözləri. Deyir ki, ahəng qanunu pozulubdur. Baxsaq, hamsında ahəng qanunu pozulub. Bu ortaya gedəcək fikirdir. Çıxırıq A variantını. B-də deyir vurğulu hecada O hərfi A kimi deyilmir. Harmoniya, bəli, deyilmir, doğrudur. İndi baxırıq, bütün hecalar samitlə başlayır. Bütün sözlərdə baxaq. Pedaqogika, funikulyor, fiharmoniya, boş bıçaq. Aha, doğrudur, ortaya yazılacaq fikirdə çıxırıq. Sonra baxaq D variantına. İncə qapalı dodaqla mənsayitdən istifadə edən, incə qapalı dodaqlamayan idi. Hamsında da i-dən istifadə olunur. Buna görə də n-də çıxır və vurgusu son hecəyə düşür. Xeyr. Baxın, burada vurgusu hamsında vurgu son hecəyə düşmür. Məsələn, flormoniya vurgu hardadır? Burada 1 2 3-cü hecadadır. Vurğu üçünə də aid ortaq xüsusiyyətdir. Buna görə cavabımız olacaq E variantı. Keçək 94-cü suala. Boş xanaya uyğun deyil miskil, nigah, kərgədan və kimyagə. Nikah da var, nikah da var. Bunu qeyd eləmişdik. Nikah ki ilə olan kəbin idi, g ilə olan baxış, ötəri baxış mənasını ifadə edirdi. Dərir yazıldığı kimi tələffüz olunur. Yəni bunlara diqqət yetirsək, hamsa yazıldığı kimi tələffüz olunur. Birən kimyagərdə a uzanır. O da yazılış və tələffüz arasında fərq deyil. Deməli a ortaq cəhət kimi gedəcək, çünki yazıldığı kimi tələffüz olunur hamsı. Sonra baxırıq B variantına. B də deyir ki, vurğu sonuncu əcayəy düşür. Niskil, nikah, kimyagər, kərqədan. Bəli, vurğu hamsında sondadır. Tərkibində g k ə, şəklində tələffüz olunur. Niskil, nikah belə demirik ki, xeyr. Deməli, ortaya uyğun olmayan C variantıdır. Qarşılığı olmayan samit vardır. Bəli, niskildə də, nigahda da n və h, kərqədanda da n, r er kimya gerdə də yenə m və r. D doğru ortaya gedən fikirdir. Tərkibində kar sabit var. Nisqdə s, nicahda h, çərçədəndə də k, kimya gerdə də k. Gördük, e variantı da doğrudur. M cavabımız olacaq c variantı. Keçirik 95-ci suala. <coughs> Boş xanaya uyğun deyil. Sadik, sabiq, tədqiq və şoranlıq. Gördük ki, bu 3 dənəsini k ilə tələffüz edirik amma şoranlıq sözünü necə tələffüz edirik? Şoranlıq formasında xey ilə tələffüz edirik. İndi baxaq. Deyir ortaya uyğun olmasın. Yazılışı və deyişi fərqlidir. Hamsında fərqlənir. A-nı çıxdı. Son samiti k şəklində tələffüz olunur. Amma şoranlıqda xey kimi tələffüz olunur. Deməli səhv B-dir. Digər variantlara baxaq. Vurğu sondadır. Hamsında vurğu sondadır. Tərkibində həm açıq, həm qapalı. Bəli hamsında baxırıq ki, açıq da var, qapalı da. Şoranlıqda da iki açıq, bir qapalı var. Aha, var yenə də. D-də çıxdı. Çar samitlə başlayıb, çar samitlə bitir. CK CK TK Ş X. Bəli. Çarla başladı, çarla bitdi. Bu da doğrudur. Eyni də çıxır. Cavabımız olacaq B variantı. İndi keçək 96-cı suala. Ər verilənlərdən hər üçünə aid oldu, vercünə aid olduğu sözü müəyyən edir. İndi baxaq. Deyir ki, yazılışı ilə tələffüzü arasında iki fərqli məqam var. Saitlərdən biri uzun tələffüz olunur, dörd çingilti samit var. Bunlarda bir-bir sözlərin tələffüzünü də yaza bilərik. Hansı bir dənə variantdan istifadə edib digərlərini çıxada bilərik. Yazışın tərəfləri arasında iki fərqli məqam var. Gəlin yazaq. Nəzakətlə necə tələffüz olunur? Nəzakət, nə? Nəzakət n nə. formasında. Yazış tərəfləri arasında nə çi fərq oldu? İki fərq oldu. Saitlərdən biri uzandı mı? Bəli, a uzandı. 4 cingilti samit var. 1 2 3 4. Elə doğru cavabımız budur. Qabiliyyətdə y-nin biri düşür, bir fərqli məqam var. B-ni çıxdı. Fatihli, fatihli bir fəxr məqamı var. Şahələmək iki fəxr məqamı var. 4 cinqlidir samit yoxdur burada. Ona görə D-ni çıxdı. Təcavüzkarlıq, təcavüzkar rıx formasında tələffüz olunur. İki fərqdir. 4 cinqlidir samit varmı? Xeyr. 4 cinqlidir samitimiz yoxdur. Deməli C-ni də çıxdı. Cavabımız oldu A variantı. Keçə indi növbəti sualımıza 97. Verilənlərin hər üçünün aid olduğu söz istəyirsinizdə yazılış tələffüz arasında üç fərqli məqam var. Saitlərdən biri uzanır, üç ingilteri samit var. Mahirlik necə tələffüz olunur? Mahirlik, gəlin yazaq. Mahir riş formasında. Baxın, a-nı uzatdıq, 2 fərq də məqam var, çünki uzanma fərq deyil. A-nı çıxacam, çünki bizdən 3 istəyir. Vahidlik, vahid dih. Burada 3 fərqli məqam var. Görək 3 ingilterə samit varmı? Vahid dih. Xeyr, 3 ingilterə samit yoxdur. B-ni çıxdıq. Səmimiyyətlə necə tələffüz olunur? Səmimiyyətlə gəlin yazaq. Səmi miyyət net. Aha. Baxırıq üç fərqli məqam var. Saitlərdən biri uzandı. Amma üç cingiltili samitimiz varmı görək? 1 2 3 4 5 dənə cingiltili samitimiz var. Ona görə C-ni də çıxar. Şairlik sözünə baxaq. Necə tələffüz olunur? Şayir riq formasında. Aha, üç fərq oldu. Y-nın əlavəsi, L-nəyə keçməsi və sonda i. Sonra deyir uzanmaq olsun. 3 cingiltili samitimizi qeyd elədik, 3 fərqin də olmasın qeyd elədik. Deməli doğru cavabımız olacaq D variantı. Şaxələnməkdə şaxələnmək iki fərqli məqam var, ona görə E variantında çıxıram. İndi keçirik 98-ci suala. Zəhimli sözlə fonetik xüsusiyyətlə bağlı bizdən səhvdir. Necə tələffüz olunur? Zəhimli formasında deyir ki, aha qanuna tabe deyil. Səft aha qanununa tabedir, tabedir deyir. Aha, bəli, tabedir. A-nı çıxırıq. 7 səs var. Baxaq görək, 7 səs deyəndə birəsə baxaq tələffüzə. 1 2 3 4 5 6 7. Doğrudur, B-ni də çıxdıq. Vurğu ikinci hecadadır. Bəli, i-nin üzərindədir. Bir açıq, bir qapalı sait var, səftdir. İki qapalı. Çünki sait deyəndə ara baxırıq tələffüzə. Ca-mız olacaq, deyil. Samitlər Z M L jingle tri he qarda bu da doğrudur. Cavabımız olacaq D variantı. Keçək 99-cu suala. Qəhərlənmək sözünün fonetik xüsusiyyəti ilə bağlı düzgün fikirləri qeyd edin. Gəlin görək bu söz necə tələffüz olunur? Qəhər rem meh formasında. Aha. Baxın dir yazılışından tələffüzü fərqlidir. Bəli, fərqlidir. Bizdən istədi, doğrulardı. Ha, diqqətli olaq, doğru fikirlə. Bütün saitlər incə, açıq, dodaqlanandır. Bütün saitlərimizdir e, incədir. Baxaq bütün saitlərə. İncədir, açıqdır, dodaqlanandır. Dodaqlanan deyil axı, ona görə ki ni çıxır. 2 getdi. Sonra A2 getdsə A, B və C varəhlərini çıxaq. Samitlərdən 5i cingiltili kisik kardır. Gəlin baxaq. 1 2 3 4 5i cingiltili həqiqətən kisik kardır. Deməli doğrudur. Çu götürəcəm. Kar samitlərin cingiltili qarşılığı vardır. Kar samitlərin cingiltili qarşılığı H-nin qarşılığı yoxdur. Axı 4 çəftə çıxacağam dörd hecalıdır, vuruq sonda dır. Bəli, dörd hecalıdır. Qəhərrə məh vuruğu hardadır? Sondadır. Və cavabımız oldu 1 3 5, nəticədə D variantı. Növbəti keçək 100-cü suala. Fədakarlıqla sözünün fonetik xüsiyetində bizdən səhvdir. Necə tələffüz olunacaq bu söz? Fəda 4 rıq na. Aha, düzgün tələffüz formasını yazdım da çarrıq na. Aha. Bizdən isə səfləri istəyir. Deyir ki, sözdə carjing dili samit cütlüyü yoxdur. Gəlin baxaq görək sözdə fədakar arıq na. F-nin qarşılığı v-dir, d-nin qarşılığı t-dir, k-nin 2-dir, r-in yoxdur, x-in də yoxdur. Yoxdur həqiqətən. Bu doğru fikirdir. Bunu çıxırıq. 1 getdi. Sonra Üç hecəsi cingiltili samitlə, iki hecəsi isə saitlə bitir. Baxın, burada diqqətli olmaq lazımdır. Heca deyirsə, biz nəyə baxırıq? Biz yazılışa baxırıq. Ona görə də üç hecəsi cingiltili samitlə. Gəlin baxaq. Üç hecəsi cingiltili samitlə, iki hecəsi isə saitlə bitir. 1, 2 hecəsi saitlə bitdi. 1 2 3 hecəsi isə cingilti samitlə bitir. Hə, samitlə, saitlə dediyinə görə biz artıq burada tələffüzə baxırıq. Deməli 2 iki doğrudur. 2-ni götürəcək. 2-ni götürdü. Sonra baxaq deyir, 5 hecalıdır, vurğu 4-cü hecaya düşür. Aha, 5 hecalıdır, vurğu 4-dədir. Lalə vurğu qəbul etmir. Vurğu 1 vahid əvvələ düşdü. Gəlin bir də təkrar baxaq. 1 2 3 4 5 hecalıdır. Vurğu 4-cü hecaya düşür. Aha. Hə, bizdən səflər istəyir. Yəni deməli, burada biz nəyə diqqət yetirməliyik? Hecə məsələsində diqqətli olun. Baxın, gəlin hecalara ayırım. Sizin üçün qaranlıqlar birdən. fə da kar lıq la. Baxın, heca deyəndə biz yazılış əsasını tapmalıyıq. Burda da baxırıq ki, 1 dənəsi, 3 dənəsi, 3 hecəsi daha doğrusu. 3 hecəsi saitlə bitdi. Burda deyir 2 hecəsi. Amma 3 hecəsi saitlə bitdi. 2 hecəsi cüngül diri samitlə bitdi. Ona görə 2 səfdir. 2-ni götürürük. 5 hecalıdır, vurğu 4-cü hecadadır. Burda bir problemimiz yoxdur. 3-ü çıxırıq üç bizə lazım deyil. Qarşılığı olmayan dörd samit işlənibdi. Gəlin baxaq görək qarşılığı olmayan r r2 dənə, n n. Bu da doğrudur. Dördü çıxırıq bizdən səhvdir, bir də deyək. Arfefiyasının arfoqrafiyası arasında üç fərqli məqam var. Gəlin görək üçdü mü fərqli məqam? Xeyr, fərqli məqam 4'dür. Ona görə 5 də səhvdir. Deməli burada cavabımız olacaq 25, yəni A variantı. Bu hecalara bölmə məsələsində diqqətli olaq. Çünki heca deyəndə burada sait-samit məsələsindədir. Biraz çaşdırır, amma heca deyəndə biz yazışa baxırıq. 101-ci suala baxaq. Çörəyotu sözünün fonetik xüsiyyətinə bağlı bizdən düzgün fikir. Necə tələffüz olunur? Çörəy, çörəyotu. Çünki sözün sonu k ilə bitəndə ona saitlə başlayan şəkilçi və ya oxutsu söz artıranda ki yəvəzlenmeməsi baş verir. Bir birdə çörəyotu formasında tələffüz olunur. Gördük ki biz y ilə tələffüz edirik. Deməli bir səhvdir. Biri çıxdı. Vurğu sonuncu hecəyə düşür. Bəli, vurğu sonuncu hecadadır. 2-ni götürəcəm. Səs hərf tərkibi fərqlidir. Bəli, fərqləndim. 3-ü götürəcəm. Hecələri çörək, otu düzdür, götürəcəyəm. 3 çar bir cingiltülü samit işlənmişdir. Gəlin baxaq. Xeyr, 2 cingiltülü var, 2 dənə də çar var. Deməli bu yanlışdır. Cavabımız olacaq 2 3 4, yəni B variantı. Baxaq 102-ci suala. Sərtlik sözünün fonetik xüsusiyyətinə bağlı bizdən düzgün fikir istəyir. Biz gəlin sözün düzgün tələffüz formasını yazaq. Necə tələffüz edirik? Sərt dik formasında sərt dik Aha. Gəlin baxaq. Deyir iki hecalıdır, vurğu son hecaya düşür. Düzdür mə? Bəli, iki hecalı, vurğu sondadır. Biri götürəcəm. Biri götürdük. Çar samitlə başlayıb, çar samitlə bitir. C ih çardır. Bəli, ikisini də götürəcəm. Deyir ki, iki incə dodaqlanmayan açıq sait var. İki incə total bağlanmayan açıq. Açıq deyil axı. Biri açıqdır, ə açıqdır, i qapalı. Ona görə 3-ü çıxacağam. 3 getdi. 2 cingiltili 3 qar samit var. Baxaq, ıı, deməli 2 dənə r, d cingiltili, s, t, i çar. Düzdür, 4-ü götürəcəm. 2 samitin qarşılığı yoxdur. Baxaq görək, xeyr, bizdə dənə samitimizin qarşılığı yoxdur. O da r samiti. Mən cavabım 3-cü səndə 1 2 4, yəni A variantı. Əziz izləyicilər, bu günlük bu qədər. Fonetik təhlildə 1-dən 102-yə qədər testlərimizin izahını verdik. İnşallah növbəti video izahımızda 100-dən 200-ə qədər fonetik təhlildə testlərin izahını paylaşarıq. Şərhlər bölməsində hansı mövzu ilə bağlı çətinlik çəkirsizsə, onu qeyd edirsiniz. Biz də sizin istəklərinizə uyğun olaraq Həmin mövzuların video izahlarını yerləşdirərik. Onu da qeyd etdim ki, kanalımıza abunə olmağı, bəyənməyi və şərh yazmağı unutmayın. Növbəti video izahlarımızda görüşməyə ümidlə. Sağ olun, hələlik.